Salam dəyərli vətənlərim, hər birinizə salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi bloger Qabil Türkoğlu vərdiş eləmişik. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, Əli bəydən danışacağıq. Əli bəyin bu gün gördünüz ki, məhkəməsi idi. Putinlə danışacağıq, dəhşətli xəbərlər verəcəm. Zaten yayıma gec çıxmağımın elə bir məqsədi TikTok videosu çəkirdim. Baxma, onu 10 dəqiqə çəkirsən. Demə 10 pişik zad stolumuza çıxmasa 10 dəqiqəyə çəkirik, 10 dəqiqə onun elə yüklənməsi gedir və s. və ilaxırı. Ona elə bir hansı yarım saat 40 dəqiqə ləngimə prosesi gedir. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli dostlar, yayımımızı bəyənin və paylaşın, auditoriyamızı genişləndirin. İndi TikTok'u da qoşacağım, qoy yüklənsin. Yüklənsin, TikTok'u da qoşacağım, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, mütləq və mütləq çalışın, dəstəyinizi əsirgəməyin. Kim hansı postdadır, hardadırsa, kim, hər bir adam bacardığını eləməlidir bu ərəfələrdə, bacardığını eləməlidir, dəyərli dostlar, dəyərli həmvətənlərim. İndi mən hal-hazırda bunu qoy zaryatkaya, qoy 10-ca dəqiqə zaryatkaya yığsın və mən deməli, dəyərli həmvətənlərim, bu nədəndirsə qızır, mən də bu telefon qızır. Elə bil ki, TikTok'da yayımda olanda bir yarım saat, bir saatdan sonra biraz qızmış kimi hiss edirəm telefonu. Ancaq ya yüklənmə çoxdur, bilmirəm, nə ya nədirsə. Hər nəysə, dostlar, hazırsınız mı? Yayımı bəyənin, paylaşın, bəyənin, paylaşın, bəyənin, paylaşın. Bahoo, gözəl insanlar, gözəl insanlar, gözəl ailə başçıları. Gözəl ağsaqqallar, gözəl tələbələr. Deməli, bu kimdir yazır? Ay, bir savad zırrama. Sənin hökumətin var ha, hökumətin. Sənin hökumətin İlham Əliyevdən tutmuş axırıncısına qədər qabağıma qoyar, Liboy fənn üzrə dərs keçərəm. Liboy fənn üzrə dərs keçərəm. Sənin hökumətinin içində mənim qabağımda 10-ca dəqiqə, 5 dəqiqə duruş gətirə bilən hər şeydə. Söyüş deyirsən 17 mərtəbə. Elm, savad, təhsil deyirsən 27 mərtəbə. Gəlsin görüm kim dura bilir mənim qabağımda. İstəyir iqtisadiyyatçısı gəlsin, istəyir filosof gəlsin, istəyir tərsi mexanikadan tut, hansısa fizika, tarix, nədir, zoologiyasından tutun, hansı fəndən desəniz, hamısını parter vəziyyətinə salaram, özüm də çıxaram belinə. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, bunların heç biri bizim qabağımızda dura bilmir hökumət. Bir, siz indi öz aranızda lan, mənim də, ay, siyasət nə deməkdir? Siyasət ərəb sözüdür, fənd, fənd. İdmanda da fənd olur, şahmatda da fənd olur, siyasət fənd deməkdir. Yəni, bir növ şahmatdır. Ən ağıllı adamlar qalib olur. Ən ağıllı adamlar irəli gedir. Düzdür. İlham Əliyev ağıllı deyil. İlham Əliyev götünü qumarda qoymasaydı, arvadını qumarda qoymasaydı, o kasetlər olmasaydı İlham Əliyev prezident olmayacaqdı. Dədəsi Heydər olsa da belə. İndi biz götümüzü, arvadımızı qumara qoymadan gəlirik. Çünki demokratik ölkələrdə belədir. Demokratik ölkələrə baxın. Bir dənə cüzi bir hadisə olanda nazir istefa verir, baş nazir istefa verir, prezident istefa verir. Çünki bunlarda maraq yoxdur bunlar. Bunlar ona vəzifə kimi baxır. Öhdəsindən gələ bildi qalır, gələ bilmədi. Baxır ki, narazılıq var, istefa verir. Təzdən seçimə gedir. Bizdəki nətərdi? O qədər qan töküb ki, o qədər adam öldürüb ki, İlham Əliyev. Bilir ki, İlham Əliyev bilir ki, oradan ayrılan kimi İlham Əliyevin ölüsünü, dirisini, sülaləsini rakum qoyacaqlar. Deyələmə. Deməli, Putinə təcavüz, bir balaca belə eləyərdim gerə hərfi, Putinə təcavüz, Putin Əliyevə 10 gün vaxt verdi, Putin niyə tək gəldi, Putin harada yatdı, Putin Əliyevi saraydan qovdu. Saraydan Əliyevi niyə saraydan qovdu? Əla, super. Bunları çəkdim, paylaşdım. İndi bu birisi yayımız neçədir? 154 min. Biraz az da ibi yox. O birisini də şeyə salıblar şərəfsizdə. Bu birisi nədir? 1 milyon olur hə. Bugün 1 milyon olacaq bu birisi. NATO girdi.
1 milyon. Nəzə inanıram ki, bu da bir. Bu 1 milyon olmalıdır. Olmasa da sabahki video 1 milyon olacaq. Mənə Türkoğlu deyərlər. Əlbəttə vururlar, vursunlar, başqaları da yayınlayır, parçalayır. Nəysə, əziz vətənlərim, dəyərli soydaşlarım, bir dəqiqə, bir dəqiqə. Aha. Aha. 30 lira bilək də bunun yerinə. Aha. Bir dəqiqə, aha. Aha, oldu mu? Oldu. dostlar. Çox yaxşıdır. Yeni bir dənə aldım. Bir dənə aldım şey, bu nədir? Bura qoymaq heç yaxşı deyil, heç bilməm, yaxşı deyil. Xoşuma gəlməz. Bu kameraya maşın kimi belə patpresi yapışdıran kimi yapışdırmışam bura. Bu da belə yapışdırmışam. Patpresi yapışdıran kimi. Nəysə, oldu da, yaxşı. Nəysə, dostlar, dəyərli həmvətənlərim. Bir də gerizəkalı trollar. Gerizəkalı trollar. Hazırsınız mı? Başlayaq işimizə, gücümüzə. Ha, biraz bunun rəngini alaq. Hə, dostlar. Başlayaq. Bunu da vurum. Aha, getdi. Cəmat düşünür qabil, qabil. Eləm vətənlərin. Belə bir vaxtda ancaq qabil yada düşür, eləmi? Qlobal söhbətlər. Sensasiyalar. Hamısı, hamı bilir ki, qabildə olacaq. Qabildə, qabildə, qabildə. Niyə Elşad bəyanonsunu verdi? Elşad bəyanonsunu verdi, özü qəşək verdi. Bir saz tərəf verdi Elşad bəy. Bu Putin axşam piyano olub hamısını saraydan qovmuş it balası kimi. Bax, orasını Elşad bəy danışıb, özü qəşək danışıb. İndi bilmirəm, mən baxanmadım. Sadəcə başlığında gördüm ki, doğru başlıq qoyubdu. Putin sərxoş, yəni piyano Putin hamını qovdu. İndi Qabil görün nələr deyəcək, hələ Qabildə nələr var, nələr. Hələ sabah mənim ən kilit nöqtə var, bir dənə nöqtə. Ən vacib məsələ, onu hələ tutamamışam, onu sabah tutacam. Amma qalan məsələləri tutmuşuq, indi verəcəyik efirə. Yayımızı bəyənin, yayımızı paylaşın. Dəyərlən vətənlərin dərsi, tez-tez bəyənin. Bəyənən əllər var olsun, bəyənməyənə Allah Taala baboş kimi oğul, Pərvin Abiyeva kimi qız qismət eləsin. Bu bir qarğış deyil, bu bir uyarıdır. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, o həqiqi Məkkə barədə danışdıq, həqiqi Məkkə barədə danışdıq. Həqiqi Məkkə barədə çox adamlar yazdı ki, Qabil düzüymüş, həqiqi Məkkə İordaniyanın Rakka şəhərindədir. Yəni bu hamısı bu nədiyəsi idi dəyərlən belə bilirsiniz bir növdə gəlin belə də deyək də bu da var da bu da var da deyək bütün bu işbazların dalında böyük güclər durur aydın məsələ indi hamı getdi Məkkəyə bütün hamı da bütün zaman zaman hamı getdi Məkkəyə Heç nə bir hasil olmadı, hamının işi daha da ziyan oldu, hamının işi daha da poxa döndü. Yəni, həyatında Məkkəyə getdi. Yəni, o cadugar yanına gedirsiniz, məsələn, bir baxıcının yanına gedirsiniz. Baxıcının yanına gedirsən, baxıcı deyə bunu yazacaq, eləyəcəm, bunu eləyəcəm, ora üfürəcəm, buranı sıçacaq, buna qaracaq, baxıcı sənin işin düz gedəcək. Sən də pul verirsən, baxırsan, heç cürə irəliləyiş olmadı. Təzdən gedirsən, deyir, bu dəfə Allah sağa bunu eləyəcəm, bu dəfə onu eləyəcəm. Bağırsan, nə bir, iki, üç il keçdi, ortada bir pox yoxdur. İndi beləcə gedirsən ən böyük ziyarətgahlara, məsələn, Azərbaycanda hələ. Görürsən, bu cadugar alınmadı. Gedirsən, məsələn, Haçaqayıya gedirsən, Gəncədə gedirsən İmamzadiyə. Gəncələr deyir, İmamzada haqqı, İmamzada. Orada nəsə qoyublar, yalanına belə atırsan, güya yapışır. Hamısı boş şeylərdir, yalandan olan şeylərdir. Sonra dəyərlən vətənlərim, dəyərli soydaşlarım, insanlar qərar tutanmır. Əsas da varlılar, imkanlar, haram yiyənlər gedir Kəbəyə günahları yümək üçün. Və Kəbədə də gedir, oradan da gələ görür ki, heç həyatında heç bir dəyişiklik olmadı. Baxmayaraq ki, bu qoçun yekəsini kəsdi. Baxmayaraq ki, bu pulun şeytana... Daşları cüt-cüt atdı.
Baxmayaraq ki, hamı Məkkədə oteldə bazlıq eləyirdi, bu heç bir mıtığa baxmadı. Nə bilim, baxmayaraq ki, sədəqəsini, mədəqəsini bol elədi. O, nə bilim, o dağazda çıxırlar, ora dörd əyəqli çıxdı. Ənəsə, ostraq-ostraq söhbətlərdir da hamısı, başını bıraxın oyna. İndi də ayıldı ki, mən bu uğraşdıq eləmişəm, mənim günahlarım yürmədi, heç bir təsiri olmadı. Yəni, dünya artıq bilir, bunu ölçən cihazlar var, ya ki, bunu ölçən ekspertlər var, elə-belə bir şey deyir ki. Elə-belə bir şey, 2 milyarddan çox müsəlman var, hətta müsəlman olmayan da gedir orada ziyarətgaha bəzi hallarda. Və dəyərlən vətənlərim, 10 milyona qədər, il ərzində 10 milyona qədər, təkcə 2 tədbirdə 10 milyona qədər o Kəbənin ətrafına adam yığırlar. 10 milyona qədər. Adamın birini 1000 dollardan hesablayın, görün neçə milyard edir. Adamın birini 1000 dollardan hesablayın. Görün neçə milyard edir. İndi bizdə 6000 dollardır, 6000 dollar, 5000, 6000 dollardır. Türkiyədə də belədir, amma yəni Avropa burada sərbəstdir də. Bəzi ölkələrdə monopoliya alıblar. 3000, 5000, 6000. Ən bahalı Azərbaycanda 6000 dollar. Ancaq başqa yerdə o demokratik ölkələrdə hər öz xoduna gedir, 800-1000 dollara başa gəlir. İndi dəyərli vətəndaşlarım, dəyərli soydaşlar. İndi insanlar görür artıq, ora əvvəl məsələn 10 il bundan qabaq, hələ insanların sayı az olan vaxt, 15 il bundan qabaq, məsələn 30 il, 40 il, 50 il bundan qabaq, Məkkəyə gedənlər indikindən 5 dəfə çox idi. Hə, indi nə qayıraq, əlavə bir yer də var. Əsl, bu saxtası idi. Bu saxtasını inandıramadıq, saxtasını sırıdıq, cəmadı yolduq. İndi gəlin həqiqi, həmi də Səudiyyə Ərəbistana zərbə vurmaq üçün həqiqi İordaniyada, Rakkada həqiqi Kəbəni qoyaq. Və deyəndən, Səudiyyə Ərəbistanı çox güclənib. Artıq neft erası bitir. Neft erası bitəndən sonra zaten bitənə yaxındır ki, 43-cü, 33-cü ildə dəyərlən vətələn 40 neçə faiz neftdən asılacaq itəcək dünyada. 43-cü ildə artıq dünya 70% dünyanın demək olar ki, böyük bir hissəsi neftdən tamamilə aralanacaq. Yəni, neft tələbatını başqa alternativ enerjilərlə ödəyəcək. Ona görə dün bizim üçün böyük rəqəmdir də, ayda 33-cü ilə, hələ neçə il var ona? Oo, hələ məsələn düşünür ki, 9 il var, yəni 43-cü ilə, hələ nə qədər, 15-17 nə qədərsə il var. Biz, amma dünya bunu çox qısa zaman kəsimində qəbul edir. O bizim üçündür biz. Dəyərlə mədələrim, ona görə bütün o ərəb ölkələri mələr qalacaq. Ərəblər özünü doğrultmadı. Kraliyyət ərəbləri özünü doğrultmadı. Mələr qalacaqlar. O türklərdə belə söz var. Özlərini bir bok zənn elədilər. Özlərini Amerikanın prezidentindən üstü zənn elədilər. Trumpın qızına 50 dəvə yükü verəcəm. Qızıl, Trumpın qızı mənim bir gecə ya arvadım olsun deyən şeyxlər var idi. Özlərini itirdilər, qızıl unitaza sıçdılar. Qızıl gəmidə, qızıl nə bilim təyyarədə gəzdilər. Ən balaca şeyxin qohumu Joe Bidenlə, həmin Şolçdan zaten bu prezidentlərdən varlıdır. Bəli, bizim Azərbaycanda da Akstavan icra başçısı, balaca göt boyda bir yerin, yəni Akstafaları təkrir eləmək mənasına demirəm. Yəni, ən balaca bir rayonun göt boyda da icra başçısı, hansı ki, arvadını belə saxlaya bilmədi. Arvadı belə başqasından tutuldu. Arvadını boşadı. Mən deyəndə çığırdım, bağırdım, ay millət, onun arvadı kimlə yatır? Hansı açdım, töktüm. Bax, indi deyirəm, bax, Şəmkinin icra başçısı. Rəşaddır. Rövşən diyorsa Rəşad, Rəşaddır. Rəşadın bir baş Rəşadı prezident aparatında işləyir arvadı.
Birbaşa Zeynal Lağdəliyevin altından çıxmır, şeyin ağzından çıxartmır Zeynal Lağdəliyevin, soskasıdır. Birbaşa ən seksual qadın olduğu üçün, qrupavoy seksdə aktiv iştirak elədiyi üçün, əlində malaletkalar olduğu üçün həmən bu Şəmkin icra başçısının vəzifədən tulladılar ora. Bir müddət küstü gəlmədi. İcra hakimiyyətinə gəlmədi, küstü. Sonra arvad çıxdı başçısı da ağıllı oldu. Nə get, gələcəksən, nazir mavini gələcəksən, get ağıllı, get, get, bala get, get, bala duza gedirsən, get. Dəyərli mədənlərim, dəyərli soydaşlarım. Yayımı bəyənin, bəyənin, paylaşın, siz elə şeylər danışacağım. Elə şeylər danışacağım. Deyirəm, boy, o əvvəllər aqsaqqallar olurdu, ağ bir şeylər olurdu. Bələcə-bələcə qızcıqazlar, qız uşaqları, nənələrin, ağ bir şeylərin yanına yığılardı. Ay nənə, bir nağıl de, ay nənə. Nə Məhəmməd şey, nə deyir o, Məlik Məmməddən de, ay nənə. O dəvən də təpəgöz yiyə bildi mi, nə bilim, nə inədi mi? O uşaqlar da gəlirdi, biz uşaq olanda da otururduq. Həm Əhmədin bir yanında, tavarişin yanında, o birisinin yanında. Ay babalar, bir nə bilim, danış görək, o vaxt qol çomaqlar gələndə nə oldu, nə bilim, nə tər oldu. Bu da başladı, beş açılan belə, belə vurdum, elə vurdum. Orada güllələr olmalıdı, gedirdik, giliz axtardıq, bəzi hallarda tapırdıq. İndi gör, indi gör bizim balalarımız kimin? Bizi adam, kasıb adam hesab eləyən yoxdur axı. Bayram nurlu oturacaq, bir bardaş quracaq baboşdan, saqqal uzadaq varacaq belə. Tolik zad baboşsa. Başlayacaqlar, nə bilim, qəhrəmanlıqlarından danışmaq. Kimin mıxı daha, indi əvvəlki babalar danışırdı, kimin beş açılanı daha uzun idi, kəsik tüfənglər var idi, kimin lüləsi daha uzun idi, kiminlə topu daha uzun idi. Ay, hələ dolu, dolu dağdan top da var idi. Ay, nə boyda uzatmışdılar. Atırdın, dağıdırdı dolu. Kəndə dolu düşmürdü. İndi hamının məhsulunu doluza eləyib. Bir dolu dağdan top qoya bilmir bu götünü qumara qoyan gədə. İndi nə deyəcəklər? Ay, o vaxtın kişiləri deyirdi, bu boyda stuvol var idi. Ay, uzun lüləli silahlar, uzun lüləsi ona görə idi ki, o uzağa atırdı, dəqiq atırdı. İndi nə deyəcək? Uzun şeylərdən danışacaq. Elə mi baboş? Ay, hamama girdim, qapqaraydı, nə boydaydı, nə boydaydı. Belə bundan danışacaq, elə mi? Yoxsa Pərvin Abiyeva danışacaq, Pərvin Abiyeva. Ha? Yoxsa bu cinsiyyətini dəyişmiş təzə biri çıxıbdı, yaramaz o, Mehman Hüseynov da bitirdi. Qabil bitirmişdi, o bir balaca gördüm, Azərbaycanda o şey bitibdi Mehman söhbəti. Kim hara gəldi daha qualirə, rədd ola, sən mehriban göndər bə. Hesab vermişəm, ərrət ola, hələ bitirdim, qualadı, nəsə orada yer tapamadı, gəldi qardaşının yanına. Buna da bir İsrail qızdan tapsınlar, bir təri qoxlaşsın, Viagra sağ olsun, Kamagra sağ olsun, pələk pəncəsi, şir pəncəsi sağ olsun, bir təri ört basır eləyəcək də nə isə. Uzun sözün qısası, o vaxtda gəldi döyüş başlayası idi, gəldi yalandan əməliyyat olunan, əməliyyat, sən demə savaşın dərdindən qaçırmış. Mən dedi, 180 min dollar pul lazımdır. Çıxdım efirə, dedim, ay millət, Mehman Hüseynovun əməliyyatına pul lazımdır. 4-5 nəfər çıxmışdı, davay kart at. Gördüm, ay, sabah çıxdı, 12 saat sonra çıxdı. Emin Hüseynov efirə, dedi, sağ olun, mənə də səs at, sağ olun, artıq 180 min dollar düzəldi. Allah sağ kömək olsun. Kim düzəldi? Grant belə pul vermir. Grant deyilən... O media dəstəksiz adı, o sərhədsiz reportyor, nəmin sərhəddə reportyor. Belə pul vermir. Yaxşı bə, bu pulu hardan aldın sən, ay Emin Hüseynov? Hardan aldın 180 min dollar, euro, elə belə pul döyür. Dedi, bu qədər pul lazımdır, birinə 160 dedi, nəsə 180 dedi. Axırı ki, 160-160-dan yuxarı euro lazım idi, 1000. 180 min euronu sən hardan cəhər? Məni kimi hörmətli adam yoxdur, hər tərəfdə də. Məni kimi adam... Sabah yox bürsün məktəb də Almaniyada. Uşağıma and olsun Allah, bir-iki dənə yüngülvari paltar aldım, 5-10 evroluq. O da köhnə paltarında gedir. Köhnə paltarında. Məni kim adam? Maşını Texas Motor'dan keçirdim, amma orada keçirəndə iki zamiçi yenə tutdular ki, ha, bunları düzəltdir, ha.
Bu iki dənəni düzəltdirin. Düzəltdirin mi? Çünkü çatanı elədim. Çatmayanda orada yazılı düzəltdir. Yəni o günə ki düzəltdirməyəndə darınk gəlir servis. Servis, servis, servis. O yeməni kim adam eğer usta zorla dururam. Bədbəx olur sən 180 bin dolar haradan aldın hə? Ay, ay kişilər, ay, mehriban xalası verdi. Xala verdi, xala. Xala, mehriban xala, ay mehriban xala. Əvvəl deyir, qərib bizə çörək ver. İlham bizə, indi uşaqlar gelsin, oxusun da prezident aparatının qabağında. İlham bizə çörək ver, İlham bizə çörək ver. Mehriban xala bizə çörək ver. Şeydir, balaca-balaca uşaqlar, o çörək, uşaq pulu vermirlər. Gedin istəyin daya, istəyin. Hə, bir Sehran da var. Bir gün Facebook dağıldı, alt üstünə gəldi. Hələ bu ya, aya. İştahımı saxlayıram aya birazdan. Birazdan iştahımı saxlayıram İlham Əliyevə. İlham Əliyevə iştahımı saxlayıram, iştahımı Mehribana. Birazdan da aya, aya. Bəziləriniz elə bilirsiniz Mehriban. Nədir? Putinlə öpüşənmədi, eləmi? Sağını, solunu səhv saldı, eləmi? Ay sizi gidi sizi. Ay, Mehriban Əliyeva, fransız porno ulduzu, dünyanın porno ulduzudur. Mehriban Kim Kardashian'ın padrugası, nə xəbəriniz olsun. Fransalı porno ulduz var ya, Mehribanla dostluq şəkiz çəkdirirlər, bütün dünya paylaşır onu. Ay, Mehribanı hər cürə şeyi örgədi, ay, indi altı, ay, mən pis danışdırmayayım, mən söhüş. Pis də danışanda pis danışmaqdan söhüşü əlaqələndirirlər. Çılpaq danışmaq istəmirəm. Söyüş zaten söymürəm mən. Sadəcə çılpaq danışmaq istəmirəm. Mehriban Əliyevanın təcrübəsi yox idi. Eləmi Putin öpənmədən sağdan solu səhv saldı. Ay Mehriban, Mehriban. Sadə hamısı düzülür mənim efirimi izləyir. Bax, prezident ailəsi. Görək, Qabil nə danışacaq. Məxfi məsələlər var ki, çox dəhşətli məsələlər, bəlkə də onu deysəm həyatın təhlükə altına girər, hələ onun elə ucundan mən tutmuşam, amma onu sabah öyrənəcəm, amma həyatın təhlükə altına düşməyəsə xəbərləri verəcəm, rahat olun. Elə xəbər var ki, Putin ilhamı qoy qırağa, dünya gücləri adamı gəlib öldürər. Amma gəlin, belə mən ölümdən zadan qorxan adam deyiləm, ölüm hardan gəlir gəlsin, bizim üçün ölüm. Şəhadət şərbətidir. Biz ölümlə qorxmaq, ölümlə qorxsaydım, nə gəzirdim, mən cəbhədə. Gündə razvedkadaydım. Gündə razvedkadaydım. Bakıdan razved qrup gəlirdi. Hani bu Tehran Məsimovunda razvedkadısı gəlirdi. Bir dəfə də onların leytinatlarla mübahisə elədim. Tehran onların komandir batalyonu idi. Şey oradakı, razvedkan. Bölüydü də razvedkan. Onlar belə mən keçmədən razvedkə mənsiz keçəmirdilər. Ki, nə danışırsınız sizə? Qabil elə belə qabil olmuyor. Qabil bu dünyada yaşarkən ölüb Qabil. Narahat olmayın. Qabil həmi pusat heşkimdir. Amma həm də Qabil hər yerdə var. Qabil çox böyük qüvvədir. Kimlər üçünsə heç kimsə ola bilər. Uzun sözün qısası bu Mehriman Əliyevadan danışacağım da o Putin nətər qucaqladı, çəkdi, öptü zorla. Putinə təcavüz elədi o Mehriman. Əməlli başlı Putinə təcavüz elədi. O Putin cang, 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 cang göbeğinə kimi düymələrini açmışdı. Niyə açmışdı? Ha İlham Əli? Arrabadın Putinin göbeğinə baxmaq üçün mü yanında oturmuşdu? Ayaq, qov bu söhbətləri sonra eləyək sən Allah. Hələ qov söhbətləri sonra eləyək. Gəl hələ keçək Sehrana, Sehrana. Sehranım, ay Sehranım, qaçma məndən, ay Sehranım, Cəbra Sehran, gəl. Əmi qıqqı dıqqı eləsin, bütün Facebook səni qönü qıdırıqı söyüb buyurun. Nə gəzirdik dəllərdə, dalın qalıb əllərdə, gəl Sehran, gəl. Bir balacla üstünə gedən kimi 50 dana dava tapışdırır ki, ayə. Uşağım var, ailəm var, nə qız gəlin söhbət eləməsin, ailə uşağım var, nə bilim, nə. Ay Zeyran, gəl bura, gəl, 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 gəl səni əmi qıqqı dıqqı eləsin. Ay Zeyran, arvadın səni qucaqlayanda kişi deyir, nətər qucaqlayır, daldan mı qucaqlayır, qabaqdan mı qucaqlayır, bir bunu cəmaat deyir, görüm hələ bir. Zeyran, çox dərinə girməyəcəm, ha, hələ büyünüzdən gedirəm. Denən görüm, Seyran, səni arvadın qucaqlayanda daldan ya qabaqdan mı qucaqlayır? Məncə daldan qucaqlayır.
Qucaqlayanda nə kişi deyib səni qucaqlayır? Ha? Sən ümumiyyətlə üzündən tük bitirmə. Yaxşı, bu Seyrandan gəl, biraz daldan gələk. İndi burada gənc izləyicilər var, Seyranı tanımır. Mən də tanımırdım Seyranı. Gəl keçmişdən gələk, o vaxtdan. Seyran cəbhəçi idi. Aparıcı cəbhəçi idi. Amma gəldi cəbhədən istifadə eləyərək hamı kimi oturumunu aldı. Oğlunu polisə, nə polis akademiyası hər yerə düzəltdi və Avropada polis olmaqdan Hasan heç nə yoxdur. Nəysə, çox böyük bir məktəb deyil. Amma Avropada ən çətin həkim olmaqdır. Həkim olmaqdır, nə astronot olmaqdır, nəsə belə şeylər olmaq. Yoxsa ən Hasan diş, qiymətən zəif olan elə polis olacağım deyir, gedir polisə. Mahe olmaqdır, polis olmaqdır, yalvarırlar. Avropanın çox ölkələrində. Hə, keçək Seyranla. Seyran cəbhəçi olubdu. Bir balaca da qardaşının şotuna arada bir dara düşən cəbhəçilərə kömək eləməkdən Seyran bir balaca götünə yer eləmişdi cəbhədə. Və Əli Kərimli deyilə bir adam deyil. Əli Kərimli, şübhələrimizi nəzərə almasaq, Əli Kərimli çox böyük, güclü adamdır və Əli Kərimlinin hökumətin içində də Əli Kərimli sevənlər var, necə ki məni sevirlər. Və dəyərli vətənim Əli Kərimli, hansı cəbhəçi satqın olursa, satılırsa, Əli Kərimli onu əvvəldən deyir. Bilirsiniz ki, Qüdrət Həsənquliyevlə o bax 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 Razin Nurullayev, bax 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 Razin Nurullayev Əli Kərimliyə dərs oldu. Neyse. Əli Kərimli böyük qüvvədir, Xalq Cəbhəsi böyük qüvvədir. Allah onlara necə deyim, yollarına nurlu işıq bəxş eyləsin. Köməyinizi, dəstəyinizi əskik eləməyin. Qaldı bu yeri gələndə bilirsiniz ki, mənim özümün də cəbhədən əlavə hədəflərim var. Hədəflərimə inşallah çatacağam. Bu nədir? Bu Seyranı rədd elədilər ki, bildilər hökumətdən iş birliyinə gedibdi. Aralarlar. Hansı ki, Əli Kərimli elə Seyran kimsinin birinin poxuna düşübdü, məhkəmələrdən qutara bilmir. Adam deyir ki, Əli Kərimliyə deyir ki, məhkəməyə verib ha. Nə addan verib məhkəməyə bilirsinizmi? Gülməlidir. Sən məni partiyadan çıxartdın, mənim adıma ləkə gəldi. Sən məni partiya, adam hökumətin iş birliyinə gedib, sübutlar var, dəlillər var. Əli Kərimli deyib, hökumətin yanındasan, get yap partiyasına üzv ol, cəbhədən xaric eləyik. İndi deyir, mən təzdən cəbhəyə gəlmək istəyirəm, üzv olmaq istəyirəm, mənim adıma ləkə gəlib. Elə bil Aydın Əliyev Bakirə qızı idi. Elə bil 40 dəfə tikdirib təzdən ərə getməyən, gedən bu deyildi. 40 dəfə tikdirib ərə gedən elə bil bu deyildi, təzdənlə. İndi Bakirə qız kimi gəlib özünü Əli Kərimlinin partiyasına sırmaq istəyir. Ay, Aydın Əliyev, sən ölsəni sabah axtalayacağıq, bana axtalayacağıq səni. Sən axtalanacaqsan. Yəni, Əli Kərimli bugünkü elə bu məsələyə də toxunaq. Əli Kərimli məhkəməsi bir həftədə uzadıldı. Elə Əli bəy düz deyir. Milləti yormaq istəyirlər. Əli Kərimli tutuldu, Əli Kərimli məhkəmə, Əli Kərimli adi hala çevirib sonra istədiklərinə çatmaq. Əli Kərimli həbs eləmək istəyirlər. Əziz vətənlərim, dəyərli soydaşlarım, Əli Kərimli kimdir? Əli Kərimli o qədər böyük güclü adam. Əli Kərimli institutu var. Xalq cəbhəsi, mən o vaxtı demişəm, elə bir institutdur ki, Harvard'da oxusan da, nə bilim, gedib o Lermontovu, nə bilim, hansı ən dünyanın güclü institutlarını oxusan da, universitetlərini oxusan da, Xalq cəbhəsinin institutunu keçmək heç nəyə bənzəməz. Hər adamın işi deyil o institutdan keçə. Hər adamın işi deyil orada ola, ürəyinlənmi, o siyah adam ola, ya ürəyinlə orada ola və sınmaya. Hər adamın işi deyil. Ona görə Xalq cəbhəsi institutunu ləğv eləmək istəyirlər. Bilirlər ki, Əli Kərimlə Əli Kərim başına bir qapaq saldın, apardın, tutdun, elədin, hər şey deyə bilərlər. Güya ki, Putin Navalnini öldürdü, nə oldu ki? Güya Sarkaşvili kimi prezident türmədə çürüyür, nə günə çürüyür, nə qayda. İlham Əliyev Əli Kərimini də tuta bilər. Amma Əli Kərimini tutulmamışdan cəbhəçilər qabildən irəli deyirsə, çoxsu Əli Kərimini tutulandan sonra nə olacaq? Hamısı deyəcək qabildən irəli. Ay səni gidi sən, şarlatan. Mən sana demişəm, götünü burçutma.
Qabağımda götümü burcutma, sevəcəksən məni. Evdə uşaqlar bir-birinin qulağını yiyəndə, evdə uşaqlar abo yiyəndə sevəcəksən məni. Şərəfini, bədənini satmaq sənin və ailənə növbə çatanda, şərəf bədən satma növbəsi, sənə çatanda sevəcəksən məni. Ənində, sonunda eşşək kimi sevəcəksən məni. Ya xoşunla, ya zoran. O ərəblər ki, gəldi, ha, İslam dinini qəbul elətdirdi. Hə? O türklər var, türklər turan. Onların çoxusu könüllü qəbul elədi. Bildi ki, dirəşməyin mənası yoxdur. O boyda Moğullarla, nə bilim, şeylə, Roma ilə, bu anlar Ruslarla savaşa girdilər. Bir tərəfdən də bu tərəfdə ərəblərlə savaşa girmək istəmədilər. Elə biraz da geri zəkalı olduğuna görə din ağıllarına batdı. Sırazı dini qəbul elədilər. Amma biz Oğuz soylu, onların köküydük biz. Bizə könüllü qəbul eləyənlər elədi, qalanlarının qılıncdan qəbul elətdirdilər. Kəlmə-i şəhadətini deyən adamın başına qılınc enmədi. Neysə, uzun sözün qısası. Çox danışmayın. Seyran haranın poxu zibilidir ki, mən ondan durum yarım saat, bir saat danışım. Hələ belə bir gündəm olanda. Sadəcə Seyran, onun bir sifətini qoy göstərimdə camada. Seyran rəfiyyir, o görək. Ay Seyran, sənin neçə yaşın var? Ay Seyran, Seyran, Rəfiyev Seyran. O gün bir çıxacaq mələ bir. Rəfiyev. Dəyərlə mətələm, bir dərdimə əlac eləyəmirəm həqiqətən. Bir problem var, ha. Deməli, mən bilirsiniz ki, bütün daimi həkim nəzarətində olan adamam, daimi diqqətdə olan adamam söz yox. Mən bu ay efirdə ən çox səhər yeməkdən sonra bir də axşam üstü belə eləyirəm ya, bu heç bir xəstəlik deyil. Sadəcə il yarımda siqareti buraxmışam. O siqaret, o ciyər 30 ildən çox siqaret çəkən adam özü də günə 2 paçka. 30 ildən çox siqaret çəkən adam siqareti buraxmışam. O ciyər qapqara ciyər ağarır. Və onun ağarmağı bir neçə il çəkir. Pasiv adamlarda 9 il çəkir, tamamilə əvvəlki qaydasına düşməyə. Amma məni kimi aktiv adamlarda, evdən qaçıb eləyirəm də, velosipedim var, o yürüş velosipedi evdə. Məni kimi adamlar, yəni hər zaman bir 3 il, 2 il çəkə bilər, biraz cavanlıq, siqareti buraxan adamların çoxu yaşlı olaraq, yəni, biraz mən orta yaşda buraxdım. Məndə biraz tez təmizlənməlidir. O ciyər gec-gecə 30 il çəkmisən, ciyər qafqaradır, gec-gecə o ciyər ağarır və elə adamda lazımsız ağ ciyərdən, broxlardan bəlğəm gəlir. Ağ, lazımsız. Və dəyərləmətəm, ona görə elə narahatçılıq əsası yoxdur. Yəni, sadə, dünəndə professor, Amerikanın professorunla danışdım. Ən böyük, indiyə kimi hər yerimi yoxlatdım. Asit dedilər, asit deyilmiş. Nə biləm, qastrit dedilər, qastrit deyilmiş. Heç nəyə aidə, sadəcə hər top kimiyəm. Narahat olmayın, səhətimdə heç bir problem yoxdur. Sadəcə ciyərlərim təmizlənir. Görək, çox danışanda da həmcə siqaret səhər yeməyindən sonra siqaret çəksən axı, bir də axşam üstü çəkməsən, yatanmırsan axı. Elə dəmi gəlir. İndi gəlmir dəmi, indi yəni hiss eləmirəm, istəmirəm mən siqaret. Arif Paşayevin doğum günündə buraxmışam. Yəni keçən ilin fevralında. Amma sadəcə problem yoxdur. Qoyun bu Seyran Rəfiyevi tapa bilirəm. Mən sifətini göstərim. Bir nur üzlü sifəti var Seyran Rəfiyev. Rəfiyev anaya Seyran. Rəfiyev Seyran. Ay, bir onun şəkil atan yoxdur məhə, bu adamın gül kimi sifəti var. Hə, Seyran müəllim budur. Məllim deyəndə xoşu gəlir, gəlin məllim deyir. Seyran müəllim budur. Seyran müəllim, xoş gördük. Seyran müəllim, xoş gördük. Bu Seyran müəllimdir. Bugün Zərfə Əliyevaya baş əyibdir.
Bugün Heydər Əliyev və Başayev onlarla qürur duyub. Ölülərinlə, leşlərinlə, heykəllərinlə qürur duyubdu bu keçmiş cəbhəçi və bu adam. Cəbhənin şotuna hər cürə şəraitini yaratdı, hər cürə şəraitini. Mənə nə maraqlıdır? Mən maraqlı deyil, Seyhan Rəfiyevin arvadı qucaqlayanda daldan mı qucaqlayıb, qabaqdan mı? Mənə maraqlı deyil ki, Seyran Rəfiyevi arvadı qucaqlayanda nə tər kişi deyib qucaqlayır. Əqidəsini satan kişidən kişi olmaz. Bax, bir ha, əqidəsini satmaq arvadını, qızını, gəlinini satmaqdan betərdir. Əqidəsini satmaq vətənini, bayrağını satmaqdan betərdir. Əqidəsini satmaq dinini, imanını satmaqdan betərdir. Əqidə satmaq çox pis şeydir. Seyran Rəfiyev əqidəsini satdı. Əlbəttə, Ramiz Yunus kimi satdı. Başqaları kimi satdı. Və dəyərli vətənlərim, sadəcə o maşında ürəyi bulanan adam olur. Ürəyi bulanan adam olur, ya sən qarın ağrıyan adam olur. Deyirsən, darıxma de, bir astanovka qaldı avtobus, bir astanovkadan sonra düşürük. O boyda astanovkalar gəl, axırıncı astanovkada kusur avtobusu batırır ha. Ya sıçır avtobusu batırır ha. İki nəfərdə çəkir TikTok-a verir ha. Bax, Seyran Rəfiyev onun günündə. Seyran Rəfiyev onun günündə. O kondisionersiz kənd toyunda, palatka toyunda, külək olmayan yerdə, skvaznik olmayan yerdə osturur ha. Ham Zeyranın üzünə baxır, ham osturanı bilir, üzünə baxır ha. Hələ bir-iki nəfər də belə, of, belə, of, nə pisikləndi. Bax, belə deyir ha. Bax, Seyran Rəfiyev onun günündə. Çıx çöldə osturdun. Da çatmışdıq da, İlham Uşa gedirdi da. Bədbəx oğlu, bədbəx. Bədbəx oğlu, bədbəx. Neyse, Seyran Rəfiyevdən gəlin danışaq. Deməli, o vaxt Mirzəli kart məsələsi oldu. Mirzəlini saldı mənim üstümə. Sonra da özü mənə çıxdı ki, Qabil bəy, necəsən, nə var, nə yox. Adam o Mehriban xanımı niyə sevir səni? Adam o Mehriban xanımı sevməyən, onsuz da olar güclüdür, onsuz da belədir, onsuz delədir. Sənə nə problem? Yox, Mirzəli mənə elə dedi. Dedizdirmişdi də, o kart məsələsi çıxdı axı, bir-birini allatdılar. Mirzəliyə, burada biraz Mirzəli haqlı idi açıqca. Mirzəli haqlı idi, bunlar haqsız idi. Seyran haqsız idi. Axıra kimdə Mirzəli Seyranı sürüyürdü, minirdi və haqlı idi. Buradan deyirəm yadıma düşmüşkən, ay inqilab! Ay inqilab! Ay, ölənlərə rəhmət deyirəm. Allah ölənlərə rəhmət eləsin, ay inqilab! Sənin yerin məlumdur, ay inqilab! Aya, qoşacam səni. İnqilabla əlaqəsi olanlar bir o bəyə, o gözəl insana deysin ki, onu bizə kəlmə səsini eşitməliyəm belə bir yerdə. Aya, kişi dəryadır da. Kişi elə bir gələcək oxuyur. Aya, Vanqadır, Vanqa. Nostradamusdur. O, nədir? İntiqa, nə idi adı? İnqilab, İnqilab. İnqilab, İnqilab. Familiyası nə idi? İnqilab idi. Familiyası nə idi İnqilabın? İnqilabın familiyasını bilən yazsın. Fransada İnqilab. İnqilab dayının familiyasını bilən yazsın görək. Yazın görək, yazın görək. Yazın görək. Dəyərli vətənlərim, yazın, yazın, yazın. YouTube izləyicilərin bilədi. İnqilab Kərimova, sağ ol, İnqilab Kərimova. İnqilab Kərimova əlaqəsi olanlar desin, onu bir qoşacam efirə. Məhəmməd Mirzəli haqlı idi. Məhəmməd Mirzəli mindi. Proz Məhəmmədə allatmışdılar. Məncəyə baş salmaq üçün. Şey eləmişdilər. Qaldı bu. Seyran mənlə danışdı. Sağ kompüter zədə nə problem lazımdır? Həll eləyək. Dedim mən özüm problem həll eləyənəm. Sağ ol, var ol. Çox sağ ol. Nəzə, bir dəfə də o belə duruşu var. İclasda da belə bir duruşu var. Axı, belə bir duruşu var. Belə. Duruşu var. Bir dəfə də Qənimət bəyin qırarı yanında o zalda Kölün şəhərində səhv eləmirəmsə. Orada iclasa gəlmişdi. Orada bir iki kəlmə elə əl verdik, görüşdük. Salam sağ ol elədik. Neysə, bir günü mən Seyrana dəymirdim. Sonra bir dənə aramızda bir dava kimi söhbət oldu efirdə. Və dedim ki, mənə yer eləyən bax budur ha.
Mənə yer eləyən budur ki, mənə yer eləyən budur. 2 dəfə efirdə spor oldu həmən o, həmən bu Seyranla, Rəfiyevlə. 2 dəfə mübahisə oldu. İkisində də dedim, ay Seyran, sən Mehribanın adamısan, sən hökumətin adamısan, sən qardaşın, Mehribanın bu Çin tərəfdən zaddan listur gətirmə işinə baxır. Monopoliyanı verib Mehriban ona. Üstəlik Mehriban Əliyevaya bağlı obyektləri işlədir qardaşın. Nəzə, bir gün günlərin bir gündə bir yaxın adamın üstündən bir iki il keçdi, gördüm ki, Seyran da siyasətdə deyil. Nəzə, bir qohumun bir yaxın adamı intihar eləmək istədi imkansızlıqdan. Yəni, qaytardılar da mən, nəsə, qaytardıq onu. İntihar eləmək istəyirdi. Seyrana dedi, mən ona kömək ol da, yəni, demirəm, ha, pul ver. Demirəm, pul ver. Sadəcə sənin əlaqələrin var. Denəm, bu malı versinlər ona, versinlər ona. Həmən adı. Versinlər, sadəcə nisiyə versinlər, satıb gətirəcək, verəcək. Mənəm cavabdır. 5 min, 10 minlik mal verəcək, mənəm cavabdır də. Ya 10 minlik mal verəcək, mənəm cavabdır, mənəm. Yəni, sənin pulunu, sadəcə nisiyə versin, sonra pul lazım. Hörmət lazım. Hə, danışacağım, qardaşımla Çində, Kitayda, orada, buradadır. Nəyəsə, bir ay oldu, iki ay oldu, aldı. Ücək üstündən bir il yarım keçirdi. Yox, bir il yarım, iki il keçirdim. Mən bu evə təzə köçəndə bu evi təmir eləyən vaxtı danışmışdım onunla. Yadıma gəlir. Ucaq mən bu evə köçdüyümün iki ili tamam olubdur. Yəni iki il bundan qalar. O da yarıtmadı. Zatən də heç mən bilirdim ki, elə yarıtmayacaq. Sadəcə dedim mənə. Uzunursun, mən hər şeyi deyirəm. Nəysə, Seyranın Azərbaycana getirməsi Avropada xaricdə olan bloqerlər deyək, media işçilərinin çoxunun yenidən satılmasına səbəb olacaq, bilirəm mən bunu. Çox adamları satacaq, nətər satacaq. Yəni, danışacaq da arada pulla, danışacaq, satın alacaq. Yəni, ay məsələn, fikirət, sən nə problemin var fikirət sən? Deyəcək, məsələn, Time TV-nin zadı bağlı gedişinlə məşğul ol. Allah bu qədər pul, vəssalam. Əlaqələr geniş adam idi. Çox adamların əlaqələri geniş adam idi. Seyran Rəfiyev getdi, heykələ baş əydi. Yəni, məndə var da, hamı bu gün onu ancaq Facebook onu paylaşıbdı. Onu Facebook paylaşıbdı, Seyran Rəfiyev. Məni elə bir yerdən, mən burada sərt video çəkəsiydim biraz. Biraz sərt video çəkəsidim, amma bu dəfə bağışlayıram, ha, bu dəfə. Mən bilirsiniz, mən heç vaxtı bağışlayan adam deyiləm. Kiməsə görə, sadəcə böyük qardaş hesab elədiyim adamlardan biri mənə çıxdı, dedi ki, danış, şey danış, amma biraz o qırmızı xətlər var, hansı ki, qız gəlin, ona toxunma. Dedim ki, zaten toxunmaq fikrim yoxdur. Yəni, sadəcə ən ağır sözüm olacaq, arvadın sənətər kişi deyib qucaqlayır. Yəni, mən Seyranı bu dəfə, yəni, insan nə qədər uğraş olar, bu nətər, bu nə ad verək, buna nə ad verək, bu adam Türkiyə gedəndə dedimmi ki, hökumətin adamı olmasa Türkiyə gedənməz, mübarizdən görüşənməz. Dedimmi? Bu adam, Qurban Məmmədov da gedib, bax Türkiyə, hökumətin adamı olmasa gedənməzdir. Sabah, Qabil nə dedi də düz olmadı, sizin qarşınızda iki dənə mediada, dəyişik mediada, öz mediamda deyildi. Seyranla mübahisə eləmədinmi, sən hökumətin adamısan? Mübahisə eləmədinmi? Yenə haqlı çıxmadınmı? Sabah Azərbaycana Qurban da gələcək, nə bilim o birisi... Nədir o nənə, Osman qızı nənə, Sevinç nənə də gələcək. Sabah Azərbaycana, bu nədir, Gürcü özünü, güya Azərbaycanda kişi qutarıbmış, Gürcüstandan da biri, Azərbaycanda çaqqalazıydı. Azərbaycanda çaqqalazıydı, bir də Mazandarandan gəldi. Azərbaycanda güya blogerazıydı, bir də Gürcüstanda gəlib, bir sürtük gəlib ora, Tofiqdir nə dadı, Teymur, Aba TV-dir nə, Teymurdur. O sürtük də hökumətin adamı. Ay ki, Qabil nə dedi də düz olmadı. Ay ki,
Qabildən irəli. Qabildir, kimlə haqq yolundadır, hətta düşmənim olsa belə. Balamı söysə belə ailəmi. Mən deyirəm, o təmiz mübarizə aparır. Nə olsun məni söyübdür? Təmiz mübarizə aparır. İlhama qarşı təmizdir. Mənə ola bilər düşmənçilik var. Məni paxıllığı gözü götürmür. Ay kişi, ay kişi. Üç dənə bloger bir yerə yığışırıq. Biri hökumətə işləyir, səsimizi yazdırırıq. Qədirini bilin o Əli Kərimlinin. Qədirini bilin o xalq cəbhəsinin. Qədirini bilin xalq cəbhəsinin. Yeganə təşkilatlanmış təşkilatdır. Özə ən böyük təşkilatdır. Xalq cəbhəsi olmasaydı, mən də burada yox idim. Düzdür, dönüklər çıxıbdı. Dünyada millətlər arasında necə ərəblər dönüktür? Ərəblər dönük çıxıraq, kraliyyət ərəbləri əsas da. Kraliyyət. Eləcə də bu sehran kimlər dönüktür, dönük. Südü xarabdır. Südü xarabdır. Şuurlu uşaq poxundan məlumdur. Poxu xarabdır. Analiz versələr poxundan ilham kimi mikroblar çıxacaq. İlhamın da poxunu analiz versələr sehran kimi mikroblar çıxacaq. Dələmədələr. Sehranla mən böyük bir belə kino hazırlayıram. O kinonu verəcəm efirə. Amma bunu bütün Facebook öz də deyir, ha, öz də deyir. Öz də deyir ki, bütün Facebook məni paylaş. Bax, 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 buna bax, Zərifənin heykəlinin qabağında baş əyirə. Aya baş əyirə, aya Allah, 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 Allah. Aya Zərifənin qabağında baş əyirə, Seyran baş əyirə, aya boy eləməyimə baxmayın, Çünki Seyran böyük bir pox idi ki, Seyran Sukanın, əcilamı sadəcə budur mu? Seyran şərəfsizin alçağın biri idi. Amma niyə Seyranı belə qarşılamadılar? Ramiz Yunus kimi niyə qarşılamadılar? Yoxsa Ramiz Yunusa Şuşanın fəxri vətəndaşı verildi, iki dənə axrana verildi, bir neçə 100 min manatlıq cip verildi, Port Bakuda ev verildi, özdə 3 otaqlı, bir nəfər də o, Qoqli döyəcəkdi otaqda, nə 3 otaqlı ev verirsiniz ona? Sonra da nə verildi ya sonra? Sonra nə verildi ya? Nələr verildi? 1 milyon 600 min pul verildi. 1 milyon 600 min. Seyran da getdi şeyə, ora getdi şeyləməyə. Seyran, səndən kino hazırlayıram ki, sən kiməsə salam verəməyəcəksən. Sənin evladın, qızın, gəlinin, inan Allaha deyirəm, bu dünyada yer tapanmayacaq özünə. Bu hələ jurnaldır, bir dəfə söz verdim. Dedim ki, yola verərəm. Bugün əsəblərimi cirovlayaram. Zaten o qədər proqramda, gündəmdə var ki, özümün də fikrim var. Amma Seyran, sənə birisi nətərdi, söz vuracam, elə sözlər soxacam ki sənə. Elə oyun çıxardacam ki, Seyran, inan Allaha, sən sırtıq mırtıq şeysən, səndən nəslin, sənin ailən başını qaldırıb gəzənməyəcək. Buna bax buna, ayə başı əyməyə bax, ayə nə yoxşur ə bu ə, ayə. Elə bil ki, mənim bir boz eşşəyim var idi. Qonşunun eşşəyini qalxıb, şeyin eşşəyini, Cavanşirin, rəhmətli Cavanşirin, tanıyırlar da mənim kəçilər. Cavanşirin eşşəyinin belinə minib, dala qabağa soğub çıxardandan sonra, o eşşəyin belindən düşəndə ki, onun mıxının başı eğilir, ama belə. Ha, birinci o başı yekə deyə, atın eşşəyin cinsi, o qədər tısvağanın ki. Başı çox yek olur. Başıca belə eləyir. Hələ o ümumi o həncamə ölmür. Amma başı belə eləyir. Həmən başı eləyir. Bunun Seyranın başına nə eləmək lazımdır? Seyranın başına sadəcə olaraq başının ortasından bir dənə yarıq açmaq lazımdır. Yarıq. Bircə də nəyi çatmır? Bircə də əsbabda nə çatmır? Əsbabdan fərqində. Bir dənə yarıq çatmır. Baba başın ortasında bir dənə bax belə yarıq olmalıdır ki, oradan spermatozoid fış gələsin, fışqırsın. Və salam. Eşşək mıxına. Buna bax. Bu nə vidd, Zərifənin
heykəlinin qabağında başı. Aya bu da şeyin daya prezident şey nədir? Heydər Əliyevin daya bu da heykəlinin qabağında başı. Görə yazısını oxumamışam, görə nə yazıb. Buna bax aya, buna baş şəhər aya, aya Farağatda durub aya. Qarağatda durub aya. Aya səni kim doğub aya? Ay Seyran səni kim doğub? Bu efirdə keçirəm. Gələn efirdə səni doğandan başlayacağam. Səni doğanı doğandan başlayacağam. Səni kim əkib? 5 dəqiqənin zibilinə düşən o atadan başlayacağam. Onun atasından başlayacağam. Hamının sülaləsini axtarıb tapma zamanıdır. Səndən olanlara baxacağam. Görüm sabah Fransa polisi olacaq. Fransızları da satmasın sənin oğlun. Sənin oğlun Fransızları da satmasın sabah. Baxın dəyərli vətənlərim. Əqidəsindən dönən, arvadının, qızının, gəlinin başını tutan, onları satan əclaf olur. Əqidəsindən dönmək dinindən, imanından dönmək deməkdir. Əqidəsindən dönmək bayrağından, dövlətindən, gerbindən, himnindən dönmək deməkdir. Sabah mən gəlsəm, mənim o mənim üçün dilənən babamın heykəlinin qabağında bu oğraş baş əyəcək. Bu oğraş üçün fərq eləmir. Çörəyi, suyu o gələn tərəfə baş əyir. Namusunu da istəsələr, şərəfini də əlindən alsalar, qürurunu da əlindən alsalar, baş əyir. Bugün mənə, bugün bircə kəlmə desəm ki, baba bir kəlmə desəm ki, mənlə irtibata keçən devlət nümayəndələri olur da, bircə kəlmə desəm ki, üç nəfər kişi Seyranla dindin eləməlidir. İkisi ağzına verməlidir, biri də daldan qoymalıdır. Vəssalam. Onun videosunu mənə atın. Mən İlhamın adını çəkməyəcəm. Altay YouTube-dan gedəcəm. İnan onu delətdirib mən atarlar. Ay Seyranlar və Seyran kimiləri. Bugün İlham Əliyev sizi rezinka kimi istifadə eləyir. Rezinka kimi istifadə eləyir sizi. Bəziləri deyir, Qabil söyür. Həmən söymürəm. Bu söyüş başqa cür olur. Söyüş olsaydı atasını söyərdin, anasını söyərdin, ilhamımı, seyranım. Söyüş söymürsə, sadəcə izah eləyirəm. Əqidədən döndü. Hələ mənlə iki dəfə efirdə, başqa efirlərdə mübahisə elədi ki, mən əqidəmə sadiqəm. Əqidəsindən döndü. Mənlə mübahisə elədi. Məni yalan çıxartmaq istədi. Məni yalan çıxartmaq istədi. Məni ləkələmək istədi. Məni Mehriman Əliyevaya qarşı ələ almaq istədi. Dəyərli vətənlərim. Sadəcə deyirəm, əqidəsindən dönən arvadını qızını verər. Satar. Əqidəsindən dönən dinindən, imanından dönər. Əqidəsindən dönən vətənindən, bayrağından, himnindən, hər şeydən dönüktür. Dönüktür bunlar. Sabahsı bu Elçi bəydən aralandılar, Heydərə qapandılar, Heydərdən aralandılar İlhama, Əli Kərimdən aralandılar Heydərə. Bu dönüklər var, ha dönüklər. Sabah indi hökumət dəyişəndə yenə o dönüklər gəlmək istəyəcək. Mən nə demək istəyirəm? Onu demək istəyirəm ki, bunlara bir ad verilməlidir. Qudrət Həsənquliyevlər kimi, Razil kimlərinə, bu Seyran kimlərinə bir ad verilməlidir. Dönüklər. Onların pasportunu, hansısa vərəqini belə tutanda, orada yazılmalıdır, belə görəndə görünmür. Amma belə işə götürüləndə, harca kodlaşdırılmalıdır, orada dönüklər yazılmalıdır. Dönüklər. Məsələn, Alman pasportunda var da, iki dənə belə xətt isə, ona kredit verilmir, ona çox şeylər verilmir, bir dənə xətt isə və yaxud nədirsə, orada hamısı işarələrdir, kodlaşdırmadır Alman pasportda. Ona görə, əziz həmvətənlər, görə hələ nə yazıbdı, bu Seyran nə yazıbdı bura, nə yazıbdı? Görə nə yazıbdı? Baya yazısını da oxuyaq da, bu boyda paylaşım edir kişinin oğlu. Hə, baxın, paylaşıma baxın. Bugün ümumi milli lider, gözə görə, bugün ümumi milli lider Heydər Əliyev və Zərifə xanım məzarını böyük ehtiramla ziyarət elədim. Ey, saqqalım yoxdur, sözüm ötmür. Saqqalım yoxdur, sözüm ötmür. Seyranla mənim davam qalsın sonraki vaxtlara.
Seyranla mənim davam qalsın sonrakı vaxtlara. Seyran. Seyran, həmişə elə ayaq yeri qoyurdun ki, bəziləri kimi. Sən də həmişə elə ayaq yeri qoyurdun ki, yeni hökumət gələndə heç olmasa onların qılıncı sənin boynunun dalına enməsin. İndi sən bu tərəfdən təmiz ipləri qopardın. Bu tərəfdən təmiz ipləri qopardın. Seyran, deyək ki, sən ancaq Mübariz Məsimovun pulunla blogerləri satın almağa çalışdın. Sən ancaq qardaşın da Mübarizdən 51 olubdu, qardaşın da Mübarizdən 51-di. Qardaşının pullarından istifadə edib blogerləri satın almağa çalışdın. Ağzındakı dişləri düzəltdirmədin, protez taxtın, cavan oğlansan. Amma o dişini düzəltdirəcəyin pulları belə kimləri sələkələmək üçün kart verdin, pul verdin. Ay Seyran, mən səndən əl çəkən deyiləm. Məzara qədər. Əl çəkən deyiləm Seyran. Bax gördün, nə qızını söyləyəm, nə evladını, sənin qızın, sənin nə bilim o gəlinin, sənin o evladın hamısı bizim balalarımızdır. Bacılarımızdır. Sadəcə hələ heç ananı da soyası deyiləmək, sadəcə kimliyini ortaya qoymalıyam kimsən sən. Kimliyini, görün bəlkə sən də Polad Bülbüloğlu kimi ermənisən. Bəlkə bir tərəfin ermənidir, bu görək bəlkə yalandan deyirsən talışam. Talışların arasından hələm-hələm naxələf adam çıxmır. Mən bilirsən ki, ömrü boyu talışları sevən adam olmuşam. Bu arada nəysə, nəysə Seyran barədə qalsın, dəyərlən vətən. Seyran barədə gələcəkdə gözəl bir efirlər eləyərəm. Sadəcə Seyran barədə bugünlük bəhs eləyər mənə ilə gəlir. Sadəcə bu bir xəbərdarlıq idi. Hər tərəf nurlanıb sanki. Nə hər tərəf nurlanıb? Gedib orada Azərbaycanda çəkil çəkdirir ki, buna bax. Hər tərəf nurlanıb deyir sanki. Buna bax sən Allah. Ay Seyran, bugün mənim dostlarıma deyirsən bütün Facebook, sosial şəbəkələr mənim ölümü dirimi söyür. Nə təri nurlandı. Banda dil başqa torba keçirib apar dalın qayırmadı. Çünki sən ömrü boyu hökumətə xidmət edibsən. Ömrü boyu sən hökumətə xidmət edirsən. Sən buradakı blogerləri susturmaqla, pul verməklə, ağzını bağlamaqla məşğul olubsan. Ləkələməklə. Məhəmməd Mirzəli kimləri sənin moduna yandı. Sən idin deyən adamla İlham Əliyev danışmır. Əl alanda bu söz pul veriləndə mafiya danışır adamla. Sən idin deyən. Sonra da mafiyayla hesablaşmaq lazım gəlir. Mirzəlini vurduran, çox adamların torbasını tikən, vurduran, çox adamları puldan bağlayan, puldan əyən, sındıran, ləkələyən sən oldun. Nə deyirəm ədələrim? Dəyərli soydaşlarım, bunlar kimlər? Alo. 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 Bu cındır balaların evi işi yoxdur mə. Bunlar kimlərdir? Bu nə qədər sür-sürtüklər var. Alo. Alo. Nə salam? Niyə zəhləmi töküb zəng eləyirsiniz? Danışmaq istəyirik. Pox yiyirsiniz, danışmaq istəyirsiniz. Mani olmayın demə. Adamın abıra həyası olar. Sən danışmaq istəyirsən, 1000 dəfə zəng eləyibsən, görürsən adı boyu verir, niyə mani olursan efirdəyə? Zəng eləməyin. Pox yemək də söhüş demək də öyle, ara pox yiyərsiniz, heç nə yox. Davay. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Pah, gəl baya, doğma vətən zadı gəzirə, lirikin zadı gəzirə. Ölürmüş ki, sabah Şuşada da bir şəkil çəkdirərsən, sürtük gədə sürtük. Sən sürtük döyürsən, sən ki, sürtülmüşsən, ay Seyran. Utanmırsan, mən qoy qırağa, bütün Facebookda səni söylürlər, batırırlar. Utanmırsan, mən deyil, burada nə hələ, mən elə bilə sözlər dedim, sadəcə səni başa salırcasına sözlər, başa sən ki, Poyezuş oldu. Sən bədbəğin nələr deyirlər, necə söylürlər? Görmürsən hə? Görmürsən necə söylürlər? Nəysə, Seyran məsələsini gəlin saxlayaq gəlində deyə. Buna gözəl bir epizod hazırlayacağım. Amma bu arada
Deməli bəyi qoşmalıyam mən. Bəy. İnqilab, inqilab. Dayı görə hər. Aha. bu arada dayını qoşmalıyam, dayını. İnqilab dayımızı qoşuruq görək. Aqsaqqaldır. Deyir, harda oturursan otur, İlham Əliyev. İstəyirsən Putinin qucağında otur, at belində otur, qatır belində otur. Nəm hasa bir məzlumların belində otur. Ay İlham Əliyev deyir ki, harda oturursan otur, amma aqsaqqalsız yerdə oturma. İnqilab bəy bizim aqsaqqalımızdır, qoşdum efirə. Yəni belə görüntülü qoşmayacağam bəy, narahat olma. Elə özümüz bir-birimizi görsək bəsdir. Hə, deməli İnqilab bəy gözəl insandır. Elə bil ki, İnqilab qangadır. İnqilab damusdur, Nostradamusdur. Görürsünüz bu günləri hamısını, bu seyranlar hamısını necə gözəl analiz eləyirdi, deyirdi. İndi hamımız bilirsiniz niyə həsəd apar, niyə görə əsəbləşirik? Bizi aldatdığına görə yanırıq. Məni düzdür, çox uzun illər məni aldadanmaz. Amma xalqı aldatdığına, indi mən yanıram. Cəbhəçilər daha pis yanır ki, bizi aldatdı. Nə bilim, nəyin ədin ağır. İnqilab dayı, nə tərsən, axşamı xeyir olsun. Boncur, boncur. Boncur, səsim sıfır valla. Səsim tutulub. İkicə cümlə ilə bir Allah səsinə qüvvə. Belə gəlsə mənim də səsim tutulacaq ki. İki acığın gələn adam var. Biri Ramiz Yunusdur, biri də İnqilab. Kim? Biri Putindir, biri Zeyran. Hə, biri Putin, biri Zeyran. İki də Bakıdan. Hə, Zeyran, Zeyran, Zeyran. Yox, biraz adamı bilsənə tərdi. Adamı, zaten sən hökumətə. Bax, belə deyək də, mən niyə yandıram ay qadana. Zaten hamımız bilirdik ki, bu mehriban adamdır. Hamımız bilirdik, Mehriban Əliyev, qardaşı Mehriban Əliyev onun böyük bir biznesinin başındadır. Hamımız bilirdik, çox müxalifəti pulla alıb, çoxunu satır, çox. Sadəcə bizə nə yer eləyirdi, bizi nə incidirdi, bilirsiniz. Ədə getmişdin də zaten altdan işini görürdün də sən. Gedib də heykəlin qabağında niyə baş əyirdin? Bizə acıq verirdi. Bizə acıq verirdi. Yəni get də bu bağla da mən İlhamın yerinə olar, İlham Əliyev kişi də öylə ki. İlham Əliyev, bax şəxsən mən qabil belə. Bilirəm ki, bu gün Əli Kərimliyə xəyanət eləyən, İlham Əliyevin yanında yer alan, İlhama xəyanət eləyən, sabah mənə də xəyanət eləyəcək. Abi, yapsılar, bütün xəyanət eləyənlər, nəfsin yıxıblar başlarına, onların axı nə olacaq? Ərqafları hansı olar? Bəli, belə onun yapın adını gərək qoyardılar ki, ÇXP qoyardılar. Keçmişdən xəyanətkar partiya. Keçmişin, yox, keçmişi xəyanətkarlar. Mən nəsə belə bir şey qoyardılar. KXP-dən zaten. KT. Xəyanətkarlar toplumu. Xəyanətkarlar toplumu. Şey, siz deyə, simasızlar deyirdi o, Sivrus Təbrizi. Simasızlar, simasız quldurlar partiyası. Hə, heç nəsə bağışdan narahat elədi. Sadəcə, adama yer eləyir, doğrudan da adama yer eləyir. Heç nə, canın sağ olsun, aqsaqqal, sizdən alaq. Talihimiz. Necə? Bu da bizim talih. Hə, bizim talihimizdir. İntihası elə belə sürtüklər, belə çürüklər, o meyvənin çürükləri tökülsə yaxşıdır. Az qalar, təmiz qalar. Bu çürüklərin hamısı ortaya çıxsa yaxşıdır. İndi sabah gələndə mən nə edəcəm, mən hakimiyyətin başına gəlsəm. Ya Əli Kərimli gəlsə təmizlik deyəcəm mənə həvalilə, təmizliyi biləcək. Mən gəlsəm nə eləyəcəm? Mənə bu görev verilsə nə eləyəcəm? Seyranı axtalayacam, birbaşa Afrikaya deport eləyəcəm. O vətəndaşlığı da ləğv olunacaq. Bəy, eləyə bilməyəsən, o olmayacaq. Niyə? Çünki o axtadı və sən nəyini axtalayasın? Axtadı. Çoxdan axtalanıb deyir, nəyini axtalayacaqsan? Amma belə yaman belə durur, ha, belə. Bazburdu da davam edir.
Ziyalı da, ziyalı. Ziyalı tabii. Ziya sözünü getirerek yal yal sözü kalsa daha iyi olur. Yalı, yalı adam. Ziyalı. Değerli Mehmet abi, böyle bu yaxşı məzələnmə yolları, bu Seyranla yaxşı bir məzə çıtlatmaq olar. Seyran, bir zəng edin, bəlkə bir bəlkə qoşum onu bir efirə, bəlkə götürür telefona. Qoy məzə. Sən can, gecən xeyir, elə bir efir efir izlə. Nə sual verim ona? Nə? Buyur. Seyran abi. Seyran, söhb eləməmişəm, amma mən söhb eləməcənə. Qoy səni bir yığacam. Seyran. Seyranım, ay Seyranım. Ay bu araq içə kişi, araqı kişilər içir. Ay Seyran nə bilir araq içməyə. Yəqin piyazat deyil. Yəqin ki götürəcək. Görüntü də qoşmura birdən əzdərinin zadının yadında olar. Seyranım, ay Seyranım. Göt, ay Seyran. Ay. Azərbaycana təzə gəlib. Dostlar çoxalıb, pul var, qardaş şirkətin müdürü. Mübariz Məsimovdan çaşqa loşqa, Mübariz özü kim bilir, sarsaqlar yanında çoxdur. Neysə, Seyran, hələ sənlə iş görmüşəm, görsən o başqa adamlarla işim yoxdur, Qabil kim oğlan necə ehtiyatlı sözlərlə danışır, görürsənmi necə səni sayğı ilə şey eləyir, belə xəttə edin, Seyran, danış, bə, görüntüsüz zəng elədim, götürmədim. İndi görüntüsüz zəng elədim. Seyranım, ay Seyranım. Alo. Can. Seyran mənim yayımdan zəng edəcəm. Can deyim, orada banda deyə gəlib sənə para. Bəli, can zat deyə banda deyə. Sən bilirəm. Mən bilmədim mənim kim zəng edir. Mənim telefonuma zəng edir, mən can. Hər gün maşallah, maşallah. Seyran mənim o bəzi adamlar var ki, o balansı qoruyur da iqtidar müxalifət balansını sabah bunlar gələndə bunlardan da dil tapa bilsin. Siz nə tərsiz elə? Dil tapanmırdınız mı? Qabil müəllim, mən açığını sənə deyim. Mən heç bir mövqeyimi gizlədim. Mən neçə ildir, 3 ildən artıqdır ki, mən öz mövqeyim ortalıqdadır. 3 ildə, 3 ildir dəyişibsiniz də mövqeyinizi, əqidənizi, belə deyək. Bəli, mövqeyimi. Amma mövqe demək, əqidə demək. Bilmirsən, əqidəsini dəyişən bayrağını da dəyişər, imanını da dəyişər, dinini də dəyişər. Azərbaycançılığını qoruyub saxlayıbsan. Bəli. Nəysə, indi eş, nəysə, getdin, nə oldu? Yaxşı da qarşıladılar, zaten sən bu hökumətin adamı idin, biz bilirdik. Sizi bir efirə də belə tutmaq olar mı? Efirə də tutmaq olar mı? Heç kəsə fərq qoymur, qardaş. Heç kəsə fərq qoymur. Aydın. Yəni, necə mən sənə başa düşürüm, mən sənə belə deyim. İnsanın əvvəl mövqeyi başqa ola bilər. Mən sizi görmürəm. Hə, gör. Hə, gör. Gör. Dedi. İnsanın mövqeyi başqa ola bilər əvvəl. Sonra başqa ola bilər. Mən özüm-özümdə sübut elədim ki, Azərbaycanda müxalifət yoxdur. Hə, özün-özünə sübut elədin, Azərbaycanda müxalifət yoxdur. Elə mi? Bəli, yoxdur və olan müxalifət də hamısı yalandır. Yaxşı, bir şey deyim də, niyə yoxdur? Nə ilə nəticələndi ki, bu mövqeyiz müxalifət yoxdur? Nə ilə nəticələndi? Yox, nəyə görə qərara gəldiniz ki, ölkədə müxalifət yoxdur? Ona görə qərara gəldi ki, mən öz gördüyümü deyirəm məsələn. Nə gördünüz də, nə gördünüz məsələn? Mən vaxtı ikən Ant Hərəkatını sədr müavini edib, bilirsiniz siz. Hə, bildik. Və mən öz mövqeyimdə mən belə gördüm ki, yəni gedən hadisələr bunu göstərdi ki, müxalifətdə olanlar öz sıralarında, öz yanında olan adamların qədirlərini bilmədilər. Və üzdən müxalifətçi görsənə, amma müxalifətçi olmadıqlarını sübut elədilər. Amma gedib heykələ baş əymədilər. Necə? Bəli, baş əydim. Və o ilə də fəxr edirəm. Heydər Əliyev orada yatmır axı. Siz o heykələ, sadəcə heykələ baş əydiniz, ha? Bizdə elə fəxr. Yəni, oradadır. Heydər, oradadır. Dəyilmir. Basırlandı orada olmadınız. Basırlandı onları söhürdünüz axı. Qətiyyən.
heç kəs söyləmir. Söyləmirsənsə də deyir, bunların Tabi. Sən çıxart, bir dənə ortalığa fark qoyulan ki, mən kimisə söymüşəm. Yox, heç, bunların o uğradığı bir uğurluğunu, faktları açıb demək, söylüsən betər. Uğurluğunu subut eləyən heç bir fakt heç kəs ortalığı qoyanmıyor. Bu günə kim qoyanmıyor ortaya? Bəli. Və bu boyda Quba Dibadoğlu, Qənimət bəy, Azad Söz, Tural Sadıqlı hər şeyi qoyurlar, çəklər onu. Qənimətlə bir yerdə bir sıradayım da. Olur, Qənimət niyə öz çiğin-çiğinə gedən oğlanlarının qədrini bilmədi? Ya şimdi böyle bir şey diyette, bak böyle bir şey diyette. Siz ben biraz sigareti bırakmışam diye öksürürüm. Sadece ya, sizin sözün kenarında sigareti yaşayıp bırakmışsın. Ha, sağ ol varım. Demeli sizin bak şimdi bir şey diyeyim de, bak bir şey diyeyim. Siz geldiniz Avropaya, muhalif mövqeydən çıxış elədiniz, muhalifətin şotuna, yani bu mövqeyinizə görə. Muhalifət bəlkə mənim şotuma hörmət qazandı. Mən yox. Muhalifət yox. Mən yox. Bəli. Sənə sübut elə bilərəm. Sən dedin, mən sizi deyirəm. Muhalifət deyirəm, mən də çoba siz deyirəm. Muhalifət necə? Həmi deyirsiniz ki? Həmi deyirsiniz ki? Hə, buyur. Mən sizə bir sual verim. Verim. Muhalifətin başında duran Cəmil Həsənli bəy, əgər öz ailəsində Muhalifətin başında mən Cəmil Həsənli görmürəm. Muhalifətin başında Ayşe, öz ailəsində əminamanlıq, öz ailəsində doğruluğu sübut eləməyən adam xalqın qabağına düşə bilməz. Bəy, bir. Özəl həyat, kiminsə özəl həyatının siyasətə aidiyyatı yoxdur. Sabah sizin oğlunuz da, bir dəqiqə, Fransada bir... Səhvi var, icazı bir sözü kəsir. Sən məndən böyük də olsa sözü kəsir. Sən bütün günün cəmatını özəl həyatını başmırsan. Mən o adamın özəl həyatından danışıram ki, o adam bir dəqiqə. O adamın bir dəqiqə. Yaş, sizə bir dənə sual verirəm. Bir adamın sualla mən sənə sual verirəm. Yox, bircə dəqiqə də. Bir dənə adamın adını çəkin. Siz yalan deyirsiniz axı. Yalan deyirsiniz axı. Siz mənə sual verdiniz. Siz mənə dediniz özəl həyatından danışsam, mən də sizə sual verirəm. Hökumətdən bağlı olmayan, kimin özəl həyatını açmışam, ortaya qoymuşam, indiyə kimi deyil, birinin adını çəkin. Heç kəsin bayaq sən dediyin kimi özəl həyatına qoymaq olmaz ortalığa. Bu bir. Mənim sərvətimi yiyibsə, bir dəqiqə. Mənim sərvətimi yiyirsə, mənim uşağım... Bir dəqiqə dursa, siz yalan deyirsə. Ay qadam, qulaq az, bir dəqiqə qulaq az. Sən, əgər o mənim uşaq pulumu vermirsə, mənim sərvətimi yiyirsə, Mənim, bir dəqiqə, tərkibi dəyişdirilmiş dərmanları qonşu ölkədən baha satırsa, 4 ildən çoxdur, Kim Çen belə sərhəddə açdı bu sərhəddi, bağlı saxlayıbsa quru sərhədlərini. Əlbəttə ki, çox şeylər çəkə bilərəm. Bələk pulu yiyir, kəfən pulu yiyirsə, mən mən ona irad tuta bilərəm. Ailəsinə də qarışa bilərəm. Onun ailəsi mənim alın tərmi yiyir. Sualıma cavab verəm. Buyur. Muhalifətin başında sən bu dəqiqə Əli Kərimli bütün gün tərif edirsən. Bəli, Əli Kərimli tərif edirəm. Amma mən sənə sualıma mənim cavab verim. Əli Kərimlinin, mən bu gün səsini çıxarsam ortalığa ki, Putinə mesaj göndərib ki, lazım olsa, biz hakimə də gəlsək, İlham Əliyevdən çox mən sizə yaxın olacam və lazım olsa Azərbaycanı Briksə də favoriniz olacam. Sözünün üstündə durmayan adam nakişidir. İstəyirsən mən sənin onun səslərini sənin efirində xalqa çatdırım. İstəyirsən mi? Bir. Qulaq. Deyirəm da, cavab verirəm də. İstəyirsən mi? Bir dəqiqə də. Nə bilək ki, montaj deyil. Mənim də səs... Qabi, sən bilirsən mən harada olmağından asılı olacaq. Qulaq, bircə dəqiqə. Kim mənə zəng eləsə, mən ona cavab verirəm. Sana bir sual verim. Sualına sualdan cavab verim. Mən birdən cavab verim, o sual cavab verim. Bax, şeytan mı pisti, yoxsa Putin mi? Sən söhbəti başqa istəyir. Yo, bir dəqiqə də. Hayçı. Ay, var. Mən sabahları... Əli Kərimli, birinci. Birinci. Əgər sənin sualına Putin şeytandırsa, Azərbaycanda özünü anam... Bəy, mən... Yox, sözümü kəssən daha qədər. De.
Azərbaycanlı. Adı boy versən efir məndədir. Plus 18-i qoyma deyəcəm. Sən mənə qulaq asmırsan. Mən Azərbaycandan izlətmirəm. Sən özün bilirsən. Mən bu gün harda olmuşam, 18-də paylaşmışam. Dedi, sözü deməndə deyəcəm dedi. Qabil, əgər sən söyüşsüz bir-birimizi hörmətlə dinləsək, Azərbaycan xalqı da bizi yaxşı dinləyər. Mən sənə sual verirəm. Sənin adlandırdığın o şeytan, şeytanın. Sənin adlandırdığın. Vaxt var idi Əli Kərimliyə ağa deyirdin, indi şeytan mı deyirsən? Sözünü kəsmə. Əli Kərimli şeytandan da betərdir. Əli Kərimli, sənin adlandırdığın o şeytana, şeytana mesaj göndərmək istəyib. Əli Kərimli. Əli Kərimli. Dəyərli həmvətənlərim, əgər haram pul yeməsəydi məmurlarımız, bir balaca icra başçısı Mavinlə baxırsan hamısı milyoncu milyarderdir. Ölkəmizdə yüzlərlə milyarder var, 10 minlərlə milyoncu var. Hansı Çaskoviya baxsan villalar var, milyonluq əmlaklar var. Yəni bir düşünün ki, bugün elə Bakını demirəm, Bakını qoyaq qırağa. Oğranan sərvətləri qoyaq qırağa, offshore zonaları qoyaq qırağa, hamısını qoyaq qırağa, hamısını qoyaq qırağa. Təkcə rayonunda rəhbər şəxslərin və rayonlara baxan kuratorların, vəzifəli şəxslərin əmlaklarını auksiyona qoyub satışa çıxarsaydıq, satışa çıxarsaydıq, rayonda kasıb adam qalardı mı? Qalardı mı kasıb adam? Yəni, Əli Kərim yerinə mənim. Səsim də ola bilər. Məni gətirin, qoyun ora. 13-cü ildə dəyişmək istəyirdi. Putin ilhamı dəyişmək istəyirdi. Məni gətir, qoyun ora. Mən sənə də pulu verəcəm artılamasından. Amerikanı da yola verəcəm. İngilisi də yola verəcəm. İzrail də. Amma mən özümə düşən pul, devlətimə veriləsi o faiz mənim xalqıma, məzlumlara şamil olunacaqdı. Burada qeyradi nə var ki? Bu ölkədə insanları yaşatmaq üçün bəy balası kimi bir dənə sərbəst ticarət gömrükləri açmaq lazımdır. Sərhədi açmaq lazımdır gömrüyü. Vəssalam, sərbəst rəqabət olmalıdır. Gör xalq hamısı belə yaşayır ya yaşamır. Dəyərli vətənlər. Birinci gördünüz mü? O mənə dedi ki, İrəli getdi, sən gəlib qulağı kəsin. Mesajı haradan verir də? Prezidentin qızı da mənim qulağımdan danışır. Prezidentin bacısı Sevil Əliyeva da mənim qulağımdan danışır. İlham Qarabağ aldı, deyir qulağı kəsin. İlham Əliyev bütün Azərbaycanı Rusiya verdi. Qarabağ niyə boş qalıbdır? Niyə bir adama kupça verilmir? Niyə bir adama bir sot torpağa sənət verilmir? 72 dənə ölkə ilə vizasız gedib gəlirsiniz, lazımsız ölkə olsa da. Niyə öz torpağınıza portaldan gedirsiniz? Portal daxili vizaya portal deyilir. Özə 180 manada. Niyə? Neçə ildir o ermənilərdən təmizlənib o torpaqlar? Putin icazə vermir, yeni döyüşlər başlamalıdır. Hı? Niyə? Evin birini 236 minə ev tikir, halbuki evin maya dəyəri 18 min manatdır. Birdən yağış yağır, uçurur, tökülür ev. Bugün çıxıb orada ilham propaganda aparır. Mən bax gördünüz nə dedim? Dedi, söyərsən, mən dedi, məni söyərsən, dedi ki, sənin gəlib qulağı kəsərəm. Bu ilhamın, TTX-nın, trolların sözüdür. Ata Abdullayev eləyir də, təzə ata Abdullayev gəldi. Bu, Seyran Abdullayevdir. Seyran. Seyran. Adından da elə bəllidir də. Seyran, Seyran. Hər tərəfə axan. Seyranca. Hər tərəfə gedən də, yəni, dəriyə, çuxura, qarıya, geciyə, hər yerə girən. Deyiləmədən, dedim, sən ağzı belliyim. Mən Seyran onu zaten əvvəl də demişdim, sən ağza belliyim. Təsəvvür eləyin ki, dedim, sən ağza belliyim. Bu da dedi, sənin axsaqqalın qəniməti Əli Kərimlini belə eləyim deyəndə, Əli Kərimliyə qənimətə söyəndə, vaxt vaxt ata deyirdi ha, ata deyirdi ha.
Uje mən dözmədim. Dözmədim, yoxsa görürsüz mən predeldən kənar söyüş rəyəsi deyirdim. O artıq qəniməti arvad uşaq söhbət elədi. Əli Kərimli söyəndə artıq mən dözmədim. Onlara dil uzadanda dözmədim. Əli Kərimli Putinə səs göndəribmiş. Ha, mənim birincisi odur, mənim səsimlə elə mahnılar orada yazırlar ki, elə mahnılar montaj eləyib yazıblar ki, özüm özümə zorla ayırt eləyirəm səsimi. Əli Kərim indiyə kimi danışdıqları kəlmələrdən, necə ki mən 18 yerdən montaj edilmiş videonu qoydum, güya Naxçıvanlar söymüşəm, güya Qarabağları, güya Bakırları söymüşəm. Yabr elədim, ortaya qoydum o montajları zadamsın. Sağ olsun o Gülnaz Qəmbərli var, jurnalist. Pərvinin o oğlunla, DTK, Pərvinlə DTK montaj elədiyini hamısı ortaya çıxar. Adama bax, adama. Bütün sosial, sən peysərə vurmayan oğlansan, hə, Seyran? Seyran, sən peysərə vurmayan oğlansan, hə? Sən peysərə vurmayan oğlan, bilmirdin ki, sən deyə o heykələ başa yəndə ham sən söyəcək? Hanı? Qənimətə bur, nə yazır bura? Seyran yazır. Əli Kərimliyə qənimətə ata deyən oğlanın öz payına var yoxunu. Əli Kərimliyə deyir, qənimətə ata deməmişəm mən deyir. Ha? Ata deməmişdin, baba demişdin. Baba deməmişdin, rəis demişdin, ser demişdin, nə bilim, mister demişdin. Ağrı ki, rəhbərin olubdur, aftaqa daşımağa. Desəydi ki, aftaqamı gətirib qaçıqasa gətirəcəyik. Deyirəm bax buradan, dəyərlən vətənim. Yenə deyirəm, Əli Kərimin səsi montaj da olar. Lap mən deyirəm, lap həqiqidir. Putinə deyib ki, mən İlhamdan yaxşı prezident olaram. Məni gətirin ora, mən sizin də pulunuzu, nə Amerikanda, İlhamdan da yaxşı razı salacaq. Özüm yeməyəcəm, məmurlara yedizdirməyəcəm, xalqa xidmət eləyəcəm. Demokratiyanda qismən önünü açacaq. Bu nəyi pisdir ki? Bax, bunun nəyi pisdir ki? İndi Seyran, bax, buradasan özündə. Sən bilirsənmi ki, bu hökumət dəyişəndə, təmizlik işinə mən baxacam, Əli Kərimli gəlsə də. Mən prezident olmasam da, Əli Kərimli belə prezident olsa, təmizlik işinə mən baxacam. Seyran, sənin aqibətin nə olacaq, Seyran? Ha, nə olacaq? Əlindəki səs yazılarını qoy, qoymasan şərəfsizsən. Qoy, at elə indi mənə, at mənə. At mənə Əli Kərimli səs yazılarını. Əli Kərimli, Əli Kərimli rus dində heç vaxt danışmayıb. Hansı dildə tərcümə elədilər onu? Ki, Əli Kərimli kim nəsə danışmıydı, bunu ora pervod elə. Yenə deyirəm, dəyərli əmvətələr. Putin böyük qüvvə idi. Bir qütbünün dünyanın başındadır. Putin, mən belə olsam Əli Kərimin yerinə, mən də deyərdim ki, bu zona, postsovet məkanına, necə deyərlər, Rusiyanın baskısı altındadır. Rusiyasız dəyişim olmur. Mən də deyərdim ki, İlhamı dəyiş, mən gəl. Normal bir haldır da, rəqabətdir də. Ya Amerika dəyişməlidir, ya Putin dəyişməlidir. Burada nə var ki? Sadəcə, ay Seyran, Seyran, sən deyirsənin mövqeyimi dəyişdin. Mövqey əqidədir. Bu elə belə mövqeydir, elə sən gedirdin qartop almağa. Mövqeyini dəyişdin də, sən bu qızdan fazla gedirsən, sən papaqçılara girmisən qız seçməyə. Mövqeyini dəyişdən də, bu qızı götürmüsən, o birisi qızı götürsən. Yox, mən mövqeyimi dəyişdim. Aya, tuvalet zat hikməkdə öyle həyətdə zatda, nəm çəpər çəkməyə, qaş basıram, mövqeyimi dəyişdim, daha şöytələ qaca əhmirəm, armuda qaca əkirəm. Aya, sən əqidəni dəyişdin. Birbaşa sən müxalif mövqeydən bu namus şərəf savaşından keçdin simasız quldurların yanına. Bir-birinin arvadlarla yatanın yanına keçdin. Əqidəsini dəyişən arvadını, qızını da dəyişər. Gənlini də dəyişər. Əqidəsini dəyişən bayrağını, vətənini də dəyişər. Əqidəsini dəyişən dinini, imanını da dəyişər. Yaxşı, sən tutaq ki, gəlmirsən. Oğlundur, cavan oğlandır. Fransada bazlıq eləyəcək. Mən başqa qadın söhbət eləmirəm. Oğlun bazlıq eləyəcək. Sən oğlun bazlıq elədiyini hansısa qabil, bəxt, qabil, kimsə çəkdi videosunu.
Bunun sənin mövqeyinə, İlhamın yanında olma, indi İlhamın yanında olmağına bir dəxli varmı? Bir ləkədirmi? Zaten siz o, zaten sizin ümumiyyətcə hökumət hakimiyyətdə olanlar hamısı namussuzlar partiyasıdır. Namussuzdurlar hamısı. Deyir ki, qənimət. Qənimətin daşacağının qılı səndən dəyərli də. Qənimətin daşacağının qılı səndən dəyərlidir. Əli Kərimlinin daşacağının qılı, ay Seyran, səndən dəyərlidir. Sənin o heykələ başaydın, o heykəldən də dəyərlidir, İlhamdan da dəyərlidir. Mən yeri gələndə deyirəm bax burada. Mən prezident olmaq istəyirəm. Dünən yox sırağa gördü, xalq cəbhəsini necə silkələdim belə. Azca şübhəm olanda da ifrə çıxardıram mən cəbhə barədə. Azca şübhəm olanda da çıxardıram. Mən özüm prezident olmaq istəyirəm. Və deyirəm, xalq mənə etimad göstərsə, mən bu ölkəni, bütün bu qangren verən yerləri kəsib atacam, birbaşa məzlumların xoş gələcəyini görəcəksiniz. Demokratik bir cəmiyyət quracam, amma bir qısa bir dönəm ən ağır diktatur olacaq. Xalq diktaturası 3 aylıq. Xalq qərar verəcək, kim asılsın, kim kəsilsin. O bu, sən bilmirsən, sən bilmirsən, ölkə Şimali Koreya sərhədləri açdı, İlham Əliyev açmayıb. Sən bilmirsən, dünyanın terörist tanıdığı, Putinin birbaşa qabağında tan soyunu Mehriban Əliyeva çəkib belə öpür. Sən bilmirsən, bütün ölkə sənin ölümü dirini söydü, sən özünü hep söydürməyən oğlan idi nə? Bütün hallarda biləsən ki, bugün mövcud şey, hökumətlərin bitən vaxtıdır bu diktatorların. Mövcud kimdir? Xalq cəbhəsidir. Hər yerdə avangard olacaq. Təşkilatlanmış təşkilatdır. Bu bir institutdur. Əli Kərimli bizə lazım deyil. Bu bir institut. Bu şey bişmiş İgidlərdir. Hamısı neçə ilin hazırlığı döyüşçülərdir onlar. Siyasi döyüşçülərdir. Qabil də prezident olsa, Məmməd də olsa, o güc yıxacaq İlham Əliyev. Xalq cəbhəsinin siyasında olanlar və ürəyi onlarla olanlar yıxacaq İlham Əliyev. Mən İlham, deyirsən, deyir Əli Kərimliyə, deyir ki, bunun sözü nəyə bənzədir? Siyavuş Novruzov deyir, belli, bax, özləri bizə yaltaq deyirlər. Heydərə İlham Əliyevə yaltaqlanırıq. Özləri Məmməd Əmin Rəsulzadəyə yaltaqlanırlar. Bu da nədir? Əli Kərimli bir həsirdir, bir Məmməd səsir. Nəyi var Əli Kərimli? Göydə Allahı yerdə sevənləri var. Nəyi var Əli Kərimli? Özüm deyirəm, ondan yaxşı prezident olaram hər efirimdə. Yaxşı müəllim o deyə, o müəllim onun tələbəsi özündən güclüdür. Biz o qənimətləri eşidə-eşidə, Əli Kərimləri eşidə-eşidə biz olmuşuq. Mən olmuşam. Mən öz müəllimlərimdən də güclü hesab edirəm özümü. Dəyərli həmvətənlər, baxın, Razi Nurullayevlər, Qüdrət Həsənquliyevlər, Ata Abdullayevli yeləyir. Ata Abdullayev kimi danışır. İndi gəlib nə edəcək bu yaramaz, şərəfsiz nə edəcək? Üzə duranlıq eləyəcək, işverənlik eləyəcək. A, o bunun səs yazısı. A, gəlmişəm bu Mirzəlinin səs yazısı. O onun səs yazısı. Bu inqilabın səs yazısı. Bu bunun kişi boyunu yerə soxum səninə. Kişi boyunu yerə soxum səninə. Arvadlar hamamında bəlkə sən kişi olasan. Ha, Seyran. Sən bəlkə arvadlar hamamında kişi olasan. Kişilikdən söhbət gedəndə axırıncı yada düşəsi adam dünyada sən olmalısan. Dəyərlən vətənlər, görürsünüz. Görürsünüz. Ay cəbhəçilər, görürsünüz. 3 ildir deyir mən mövqeyimi, əqidəmi satmışam, mövqeyimi dəyişmişəm. Biz də bilirdik 3 ildir. Yaxşı, 2 il bundan qabaq niyə mənlə spor eləyirdin? 2 il bundan qabaq mənlə ifrə çıxanda niyə spor eləyirdin, mən müxalifətçiyəm deyirdin? Niyə? Hələ bir Əli İnsanovun partiyasına da getdin, orada da bir nəsə yalamağa. Seyran, sən Əli Kərimli, sən Ata Abdullayevsən.
Seyran Abdullayev deyin ha, saat Seyran Rəfiyev demi. Seyran Abdullayev. Seyran Abdullayev. Sən kişi deyilsən. Sən püşüsən. Kişi deyilsən. Tüpürüm sənin kişiliyinə. Tüpürüm sənin şərəfinə. Tüpürüm sənin o baş əydiklərinə, qabağında dombaldıqlarına bax, indi o dombalırsan qabağında. Sən kişi deyilsən. Sən gədəsən, oğraşsan. Gözü ilə görən oğraşsan sən. Birbaşa gözü ilə xalqın o zülmünü gördün. Fransada yaşayış necə olmalıdır Avropada? Onu gördün, xalqın zülmünü də gördün. Tapdanan haqqını da gördün. Getdin. İndi bax deyim sənə, sənin qulağını kəsəcəm. Seyran, hanı qoy buna bir səs atın. Gələ qoy buna səs atın. O buna səs atın. Seyran, mən qulağımı açan kəsəsən, mənə vaxtdır. Bir ay vaxt bəsindirmi? Bir ay. Ha? Bir ay, yaxşı 40 gün, 40 gündə öləndə adam 40-40-na kim olur? 40 gün vaxt deyirəm. 40 günə mənim qulağımı gəlib bəsməsə, məndən incimə. Eşitdin mi? Yaramazın bir yaramaz. Əli Kərimli söyməyinə bax. Qəniməti söyməyinə bax. Məni söyərdin də. Sən ağzı söydüm eləmi? Sən də mənim ağzımı söyərdin də. Səni söydüm ona görə ki, sən əqidəndən dönəcək kişi döysən sən. Sən kişi döysən. Yazıq sən evlatlara. Sən kişi döysən, ha, nədir o? Seyran Rəfiyev. Seyran Abdullayev. Sən artıq ata Abdullayevsən. Sən kişi döysən. O bir az zəngəlim görüm neçə gün lazımdır. Sən kişi döysən. Budur bana adı boy verir mən. Budur bana mən qaçmıram söhbətə. Zəng eləyirəm ki, burada neçə gün gəlir mən şey eləyəsən. Budur bana adı boy verir. Görsün adı boy verir. Görsün. Zəngi rədd edirdi. Yaz necəmsə burada yaz. Gör neçə gün gələsən. Yaz da burada yaz. Seyran neçə gün gələsən qulağımı kəsməyə. Ha, Qabil ölübdür də. Ölübdür də, hərə bir tərəfdən Qabilin qulağını kəsirir. Ölübdür də. Ölübdür də Qabil. Hərə bir tərəfdən Qabilin qulağını kəsirmiş. Dəyərlən mədələn, xayiş eləyirəm ki, Putin barədə mən çox söz deyəcəyəm. Amma üzr hesab edin, biraz əsəbləşdim, özüm də yoruldum. Bütün günü bilirsiniz də, ya hovuza gedirdik, ya nə bilim, idmana gedirdik, idman eləyirdik, yəni. Bu eləməyim də bilirsiniz də, siqaretimin düz bunu eləyirəm, bir il üç aydır eləyirəm belə. Zaman zaman güclənir, zaman zaman zəifləyir. Bir il üç aydır. Və bu siqaretdən əlaqəlidir. Ən çox səhər yeməyinlə axşam yeməyi vaxtı olur, bir də əsəbləşəndə. Axı, bilsən nədir, ya səhər yeməyindən sonra siqaret çəkirdik də adətən, mütləq. Bir də axşam yeməyindən sonra mütləq çəkirdik, o da ikisini dalvada. Bir də əsəbləşəndə çəkirdik. Hər üç epizod olanda mən görürsünüz, biraz eləməyim, ölsürməyim yəni. Biraz bəlğəm yırılan, o ağciyər təmizlənir də. Mənə deyirdilər ki, Qabil, bu siqaret buraxmaq hasandır. Amma bunun çox illərlə bunun fəsadları var. Hələ-hələ mən aparıcıyam da. Yəni burada danışıram deyə təsir edir. Danışmasam təsir eləmir. Yəni bu biruzə vermir, o qədər vermir. Bütün hallarda, dəyərli dostlar, dəyərli homvətənlərim, Putin, sadəcə onu deyə bilərəm ki, İlham Əliyevdən Putin öpüşdü. Öpüşdü, eləm öpüşdü. Sonra Putin sol tərəfində gül daşıyan adam vardı. Axranası gül gətirmişdi ki, o gülü Mehribana verəcək. Putin İlham Əliyevlə görüşü öpüşəndən sonra Mehribanla öpüşməməliydi. Protokol tərtibi belə olmuşdu. Putin belə gülü götürüb Mehribana gülüb sol əlindən gül uzatmalıydı. Sağ əlindən əlini salam verməliydi. Ancaq Putin belə dönüb gülü götürəndə Mehriban Əliyeva sırası elə bildi bu. Sanki belə tərsini öpüşürmüş kimi sifətini uzatdı. Yəni Putin də gördü ki, gül uzat nədir, bu öpüşür, çəkir ucə bunu. Və məcbur oldu
öpüşdü, Gül yaddan çıxdı, Gülü sonradan verdi. Yəni heç vaxtı belə olmamışdı. Yəni Mehriban Əliyeva, dəyərli vətənlərim, İlham Əliyev ağlayırdı neçə gündür. Putin minməyə gəlirdi. İlham Əliyev dedi, məndən bir addım aralanma. Nə olur olsun məndən aralanma. Sən yanda olsan məni vurmayacaq. Nə bilim, mənim üstümə baskı eləməyəcək Putin. Söyməyəcək, nə bilim, sındırmayacaq. Sən olmasan başımı oynatacaq. Və Mehriban daxıra kimi yanında oldu. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, zorla Mehriban Əliyeva öpdü. Zorla çəkib öpdü. Bir növ Putinə Mehriban təcavüz elədi. Taciz elədi. Təcavüz elədi Mehriban. İlham da gözü ilə görən oldu. Sonra gəldilər. 1, 2, 3, 4 dənə düyməni, 5 dənə düyməni açdı. Birbaşa 4 dənə düymə göbəyinə kimi açdı. Putin oturdu orada. Bu elə belə deyildi. Bu bir mesaj idi, verdi harada. Haralara mesaj verdi. Hara qədər girə bilərsiniz, mərkəzi vura bilərsiniz, nə bilim, oha, nəsə mesajdır, mesajdır. Özə iki dəfə belə elədi, o da bir mesajdır. Onun Putinin hər qaşı, gözü, acı burnunu belə silirsə, o da bir mesajdır. Əlini harası uzatsa, əyğını nəsə eləcə, hamısı mesajdır onun. Bu KGB məktəbi oxuyubdur, yəni KGB-nin məktəbini oxuyubdur. Onun hər bir hərəkəti mesajdır. Onlar danışıqdan bir üzə vermirlər. Əsas hərəkətlərlə verirlər. Və bu hərəkətlər, bu məxfi məsələlərin, indi qlobal güclərə ziyan etməyən məsələlər varsa, indi əlbəttə ki, media çıxır və mən də çıxartacağım. Və mən bunun dərin tərəflərindən, biraz başqa tərəflərindən sabah danışmaq planım var, sözünü açıqın deyirsən. Mən bunu sabah danışmaq planım var. Yəni, belə götürəndə düzgündə öldə, o bir efirlərdə danışdılar. Putin birbaşa göbəyinə kimi Mehribanın qabağında açıb oturubdu. Üstəlik də, niyə Zəngəzuru sülh platformasından çıxardıbsan deyə Putin fırtına qopartdı. Saraydan İlham Əliyev qarışıq bəylər hamını it kimi qovaladı. Və səhərə kimi Mehribanla Ruben Vardanyanı gətirdirib ora. Söhbətlər eləyibdi. Və Putin niyə görə gec getdi, axşam getdi? Niyə görə Putin, yəni gün ortadan sonra da biraz axşam, yəni gəlmişdi, yedi işdi. Səhərdə danışın elə tezdən 10-11-də gedərdi də. Heykələ də gül çiçək qoydu, gedərdi. Amma Putin bir neçə saat artıq qaldı Bakıda. Bunun nədəni var idi? Bunun çox məxfi səbəbləri var idi. Və bu məxfi səbəbləri inşallah sabah deyəcəm mən sizə. İnşallah. Mənə çünki söz verdilər ki, sabah çox məxfi məsələlər var, sabah deyəcəyik. Yəni, bu yandan Putin, yalandan deyirlər, Putin başqa yerdə qalmadı. Birbaşa həmən sarayda qaldı, İlhamın sarayında. İkinci, İlhamı qovdu hamın orada. Üçüncü, Putin göbəyinə kimi niyə açmışdı, niyə elə sərbəstliydi Mehribanın yanında. Ümumiyyətcə, bu qədər sərbəstlik olmaz. Həmin düz başa düşdük, bu mesajdır. KGB mesajlarıdır. Amma... Bunlar hamısı o əl işarələri var. Bunlar hamısı bu necə lal dili var ha. Eləcə də bu KGB-nin belə bir şifrəli həm yazışmalar var, həm şifrəli danışıqlar var. Dəyərli vətənlər. Yəni bu biraz maraqlı temalardır. Bundan danışacağam. Başqa temalar da var sözün açığı. Üst düzey adamlar mənə dedilər ki, çox dəhşətli məsələ var. Qabil, onu deyəndə yer göy bir-birinə dəyəcək, yəni silkələnəcək. İndi elə şeylər də var. Düzdür, mən heç vaxtı Putinin, yəni bizim Amerikanın, qlobal güclərin Amerikanın zərərinə olası hər hansı bir məxvi məlumatı mən deyəsi deyiləm. Bunu bəri başdan deyim. Amerikanın, Avropanın, İsrailin, qlobal güclərin maraqlarına zidd olan hər hansı bir nə isə deməyəcəm. Bunu açıq deyirəm. Bəzi vaxtlar deyirəm ki, biz Putinə zaman gələcək ki, heykəl qoyacaq. O bizi bu imperiyadan qurtardığına görə. Zaman gələcək heykəl qoyacaq. Baxın, Kurska girmək bu boyda döyüş əməliyyatlarını edən Ukrayna ordusu bu boyda əziyyətdənsə bundan da asanlıqla Kırım'ı ala bilərdi.
Donetskin, Luganskin də basa bilərdi. Sonra nə olacaqdı? Sənin kiməndə, mənim kiməndə savaş bitəcəkdi. Torpağız daldızda nə istəyirsin? Amma bunlar sağı göstərib soldan vurdular. Kurska girdilər. Biraz da irəli gedirlər. Biraz da irəli gedəcəklər. Belqorada da girəcəklər. Məqsəd bilirsiniz də nədir? Məqsəd Moskva, Moskoviya olacaq. 30-35 milyon ətrafında əhali ilə Moskoviya və salam Rusiya dövləti olacaq. Ondan başqa Rusiya olmayacaq. Qazaxıstan boyda. Hələ Qazaxıstandan da balacaq. Və salam. Qalan birinci həmlədə ya 16 ya da 26-28 yerə parçalanacaq. 11 dənə türk dövləti çıxacaq oradan inşallah. 11 türk dövləti çıxacaq. Və bugün savaşda zəhmət çəkən ölkələr əlbəttə ki o ölkələri qalxındıracaq, həm ekonomikasından istifadə edəcək sərvətindən, həm də qalxındıracaq o ölkələr, belə deyək də. Orada da əlbəttə ölkələr var. Fransanın himayəsinə düşən ölkələr zülm çəkəcək. Almaniya, İsveçrə, ölkəsi İsveçrə, digərdə Danimarka, sonra Niderlandsada olar, bəzi ölkələr var ki, onların, hətta Hollandiyada deyərəm, bu ölkələrin kuratorluğunda olan ölkələr yaşayacaq, kef eləyəcək. Eləcə Amerika, Kanada ən əsasda Kanada. Almaniya, Kanada. Bunlar yaşayacaq. Amma Fransanın, mən biləm Fransa, bir də acımasız ölkələr var. Onlar, İngiltərə də pisdir, elə orta səviyyəlidir. Ancaq Fransa bir də səhv eləməsə, deyəsən, Belçikaydı, səhv eləmirəmsə. Bu, himayəsində olan ölkələrlə sərt davranan. Fransanı dəqiq bilirəm, deyəsən bir də Belçika. Başqa nə deyim sizə? Putinin gizli məqamları var idi. Təkcə silah tranziti deyildi, hamı deyir. Amerika araşdırır. Təkcə silah tranziti deyildi. Zəngəzur savaşına 10 gün vaxt qoydu. 10 gün. Mən əmir verəcəm ya sentyabrda əmir verməsəm, noyabrda. Yəni, vəziyyət qəti imkan tədbirləri tələb eləsə sentyabrda, yoxsa noyabrda. 10 gün vaxt verəcəm. 10 gün vaxt verirəm, dedi sən. 10 günə Zəngəzuru götürməlisən. Və ora sülməramlarsa da yerləşməlidir. Yəni, niyə görə 10 gün deyir? Yəni, Amerika, Avropa, Amerika ağır silahları daşımamış, sanksiyaların üzərində işləyib, sanksiyalar gəlməmişdir. İlham girdibsə, Putin gəldi, vəziyyət düzələcək, hay, huy, huy. So, Putin orada sülhü bərqərar elədi. Blokadiyə düşmüş Ermənistan nə olacaq? Məcbur Paşinyanı devirəcək. İran nə olacaq? İran Putinə kəllə atacaq. Yo, Şoyku gedib söhbət həll eləyib. Şaygu söhbət həll eləyib. Neft qaz isə ona da gizli kontraktlara qol çəkilibdir. Alsan da bu da almaz. Mən deyənlərin hamısı təsdiqini tapıbdır. Hamı dünya medialarda, mən neçə həftədir dediyimi, dünya medialları indi dedi, mənimkilərin hamısı. Amma deyilməyən nəsə də var. Deyilməyən nəsə də var. Dəyərləmədən. Axşam qırğın olubdu. Putin saraydan qovub, Putin çığırıb, bağırıb, orada qırğın davı olubdu. Hamı çığıra-çığa hamısını döyüb qovalayıb. Döyülmə olmayıbdı, bir tələmə zadı olubdu belə deyirlər. Amma belə hamısını saraydan qovalayıb. Sən kimsənə, öz söyüşdən. Sən kimsən sülh platformasından Zəngəzuru çıxardırsan. Bu da kopa görə istədim Biden gəlsin, rəhbər səviyyədə gəlsinlər. Sabah sanksiya gələr, belə elə indi öz sözlərinlə də ilham edib. Dəyənəmədələr, bunu artıq hamı bilir. İnşallah sabah daha sensasiyalı bir xəbər verəcəm. Göz bu zalim deyus mənə əsəbləşdirdi. Deyus. Hani bu deyus. Bu deyus mənə əsəbləşdirdi. Bu deyus gədə deyus. Əsəbləşdirdi mən. Qoy görəm, mənə maraqlıdır ki. O da adboy verir, bana mənə adboy verir. Mənə maraqlıdır ki. Bu məni haçan gəlib öldürəcək və yaxud haçan gəlib qulağımı kəsəcək. Onun o danışığı var, onun danışığın, o qulağımı kəsdiyi yeri. Elə onu kəsib verəcəm mən lazım olan yerə, görüm elə Fransiyaya qayıda bilirmi? Görüm bu qulaq kəsməyə, bu nətər heykələ başlayıb gəlib. Bunların hamısını deport eləmək lazımdır. Ailəlikcə, nəsillikcə hamısını deport eləmək lazım belələr. Nəsə, əz damaşacaq. Bu şeytan mənə əsəbləşdirdi. Əqidəsindən dönən
dinindən, namusundan, imanından, nə bilim, vətən hər şeydən dönər. And olsun ki, sabah mən gələndə, indi elə bilir ki, nən bir-iki dən bizim ətrafımızda olan adamlara vıxıdı var. Vıxıdı var. Elə bilir ki, sabah Qabil prezident olsa, iki dənə yaxşı olan, hörmətli olan, Qabilin o ətrafında olanlarla isti münasibəti olanlar var. Xahiş eləyəcək, Qabil baxacaq. Qabil birinci ətrafını qayıdacaq, narahat olun. Qabil birinci nizam intizama evindən, ikinci nəslindən, üçüncü bölgəsindən sonra da aparatdan başlayacaq. Qabil elə belə mi oğul deyək Qabil? Qabil kimisə eşitsin. Kimisə eşitsin. Haqlı olan hər kəs eşitəcək Qabil. Haqlı olan hər kəs eşitəcək. Alo, alo. Nətrəm? Bəli, bəli, alo, bəli. Sağ ol, ürəyini əsəbləşdirdilər, görürsən, Seyran əsəbləşdirdi ürəyini. Ha. Hə, bir zəvzəyin biri var, heykələ baş əyənlər, əqidəsindən dönənlər əsəbləşdirdi. Ay, deyəmə, dana, sən də zorla bu. Mən söyüş söymürəm. Sadəcə bu adam məni qıcıqlandırdı, birbaşa İlham Əliyevin adından danışdı. İlham Əliyevin adından məni qıcıqlandırdı və mən məcbur oldum. Dedi ki, sən mən sövcənsən, gəlib qulağı kəsərəm. İlham arxalanaraq bu söz dedi. İlham sevərək, İlhamın kətirinin altına yığılaraq. Mən de dedim, sən ağzı belliyim. Gəldi kəs. O da başladı Əli Kərimli, qəniməti söydü. Arvad uşaq söhbət elədi, mən də o şey dərinə girdim. Mən yoxsa söyüş söymürəm, qardaş. Mən söyüş söymürəm, mən görsün nə qədər trollar söyür. Mən söyüş söymürəm. Amma daha Mehriban qucaqladı, öpdü, Mehriban Putin taciz elədi. Bunlar belə əxlaqsızdır, belə deyilir. Belə sözlər adi sözlərdir. Yəni, bunların adıdır. Liboy Türk kinolarında fahişə sözü, qəhbə sözü istifadə edilir. Fuş, muş. Mən sadəcə deyirəm, bunlar qahbədir. Nə deyirəm mən bunlar? Nə deyim? Deyim, Tomrisdir, qeyrətlidir, anamdır, bacımdır. Nə deyiməliyəm mən bunu? Mən sadəcə söyüş söymürdüm uzun zamandır. Nadir hallarda bax. Gördünüz mü bugün məni məcbur elədi söydü. Məni söysəydi o adam. Qənimətin adını çəkib, Əli Kərim adını çəkib təhqir eləməsəydi, söyməsəydi. Namus hələ Cəmil Həsəninin qızını ortaya salmasaydı. And olsun mən efirdən də qabaq demişdim. Mən o adamı ailə uşaq söyüncü söyməzdim. Özümü qorudum. Qorumağa çalışdım. Amma bizim bir silah. Bunların hər cürə silahı var. Milyonları, milyardları, hər şeyi var bunların. Hər şeyi var bunların. Bax, indi deyək, Mehribanla görüşəcək qardaşına. Mehriban əlini öpəcək, bax belə əlini öpəcək. Bunların hər şeyi var. Tankı var, topu var, milyardı var. Hər şey. Bizim bir dənə söyüş, acı sözümüz var. Acı sözümüz var. Daha bunların texnikası, tankı, topu, bayraqları, nə bilim, bunların milyardı, bunların Siciliya mafiyasından belə mafiyalardan istifadə edə bilirlərsə bunlar. Bu qədər blogerləri öldürdülər, bu qədərini satın aldılar, bu qədərini astılar, kəsdilər. Bundan da betər bizi hələ söylərsə, bu boyda şeylərdən istifadə edib, hələ hakimiyyət əllərində ola, bizim söyüşümüzdən də istifadə edib, bizi söyüşdən söylərsə, söyüşdən də vururlarsa, kusura baxmayın, 17 mərtəbə söyərəm. 17 mərtəbə söyərəm. Kusura baxmayın. 17 mərtəbə söyərəm. Bax, gördünüz nə dedi? Dedi, ailə işinə qat. Dedim ki, mən heç vaxtı İlham Əliyevə, İlhamın sağına soluna bağlı olan adamların, olmayan adamların ailə işinə qarışmıram. O adamın ailə işinə qarışıram ki, o adam bizim haram pulumuzu yeyən məmurdan yatan müğənnidir mi? Nə bilim, kasıblara lağ eləyəndir mi? Millətə, devlətə nə bilim, yaramaz sözlər deyəndir mi? Hansısa məmurun civisi olaraq bizə hücum çəkənlər olubdur. Heykələ baş əyənlər olubdur. Elələrinə mən söz demişəm. Mənim yoxsa nə işim var? Mən kiməsə ailəsinə qarışıram. Ailə müqəddəsdir. Bəs ailə müqəddəsdirsə,
Sən niyə, sən niyə Cəmil Həsəninin qızınla danışırsan? Niyə sən birinci misalı Cəmil Həsəninin qızınla elədin, ay şərəfsiz, namussuz, cədə, seyran, Rəfiyev? Niyə? Niyə İlhamın gündə bir dənə kişinin altında yatan qızlarla danışmırsan? Niyə görə demirsən ki, İlham Əliyev, qızını boşayan, qızını boşayan Ağalarov nə gəzir sənin evində? Emin Ağalarov nə gəzir evində? Üstəlik şərik biznesə qururlar. Ha? Arvadının niyə Lukaşenko ilə çıxdığı video bütün dünya Lukaşenko ilə sevgili olmağından danışır, yazışır? Niyə İran mətbuatı, İtaliya, Amerika mətbuatı, hamı bütün dünya mətbuatı sənin arvadından danışır? Seyran Rəfiyev, Cəmil Həsəninin qızı sərbəst qızdır. İstəsə kim istəsə öpüşər, kim istəsə yatar, kim istəsə durar. Onun atasının, onun özəl həyatı onun atasını ilgiləndirmir. İlgiləndirə bilməz. 18 yaşına qədər olsaydı, evinin də olsaydı, ya himayəsində olsaydı, sən deyən idi. Cəmil Həsəninin qızı himayəsində deyil. Gör nə ilə vurur, gör hara ilə vurur, şərəfsiz alçaq. Sən uğraşsan Seyran Rəfiyev, sən gözü ilə görənsən Seyran Rəfiyev, sən arvadın başını tutansan Seyran Rəfiyev. Yaramaz köpək oğlu. Belə adamların valideyni ölübsə Allah lənət eləsin, min lənət eləsin, belə sürtükləri qoyub gedibdir. Mən sadəcə bir qardaş vardı, hamınız tanısın, böyük qardaş dediyim adamdır, blogerdir. Adım dedi, çəkmə çəkmirəm. O dedi ki, qalın, dərinə dedim ya, girməyəcəm, dərinə elə belə söhbəti yekunlaşdırırım. Elə zaten buna da dedim ki, gəl söhbəti dava ilə qutarmayaq da, na. Heç nə olmayan vaxtı mənə dedi, məni söhüsən, ay, heç, o ki, gör nə dedi, ha. Adam deyir, məni söhüsən, adam dedi, məni söhüsən, sən gəlib qulağı kəsəcəm. Birbaşa İlhamın detiqan mesajını yəni mənə verdi. Yəni, həmən İlham eləydin qorxmayan adam, sən nəmin qorxacaqdı mən? İlhamın dünya aləm killeri var, sən nəmin qorxacaqdı? Bütün sosial şəbəkələr səni söhür. Ölün qalmır, dirin qalmır. Sən bilmirdin o heykələ başlayanda Azərbaycan xalqının 99% ya açıqda, ya ürəyində səni söhəyəcək. Bilmirdin ya? 3 ildir mövqeyimi dəyişdim. Nə oldu? Əli Kərimin 13-cü ilə neçənci ilin səs siyasi səndə idisə, niyə 3 il qabaq dəyişdin? Ondan qabaq dəyişərdin də mövqeyini. Güyə sən 3 il qabaq öz mövqeyindəydin. Oğraş, peysər. Peysər. Sən mənə 6 il bundan qabaq zəng eləmədin mi? Mehriban anamızdır, Mehriban Əliyeva. Mirzəliyə zəng elətdirmədim. Mənə demədim mi, sənə lazımdır, köməkliyim, komitə problemləri həll eləyim. Mirzəli mənə dedi, Seyran istəmir mehribanı şey eləyəsən. Öz də zəng eləyəcəksən, götürərsən, nömrəsi budur. Dedim, qabili hər adamı işləndir, dedi, özüm də söhbət eləyəcəm. 6 il bundan qabaqdan. Yalandan 3 il deyirsən, birincisi. Sən daim içimizdə olan uğraş olmuşsan. İndi sənin kimi adamlar artıq kartlar açıq oynanılır. Sabah Sevinç də Şuşada ola bilər, Osman qızı. Sabah Qurban da ola bilər, Aba TV Teymur da ola bilər, Əli Həsən Əliyev da ola bilər. Siz əqidəsizlərsiniz, əqidəsizlər. Siz yalancıqsınız. Sən bax o araşdırsanız o Seyranın ulu babası ya yalancıq olacaq, ya da babası şey olacaq. O deyir, Nəvi qağa, mənim arvadım gözəl idi deyə, deyir, arvadıma gözü düşmüşdü deyir. Nə idi onun adı? İbiş. Sən ibiş olacaqsan, ibiş. Sənin baban ibişdir, ibiş. Sən yalancığın, aruzun, yalancığın, o nə bilim, o sürtüklərin törəməzsən sən. Yaramaz, alçaq. Tamaşaçılardan da üzr istəyirəm, mən son zamanlar nadir hallarda demək olar ki, ildə, ayda bir dəfə söhüş çıxardırdım ağzımdan. Yaramaz məni məcbur elə, dedi, məni söhüsən, mən öz ağzını söyləyirəm.
O da mənim ağzımı söyərdi. O da mənim ağzımı söyərdi de. Ya deyərdi söz, sağ ol, gəlib barışacağam. O desəydi sağ ol, gözdə, and olsun Allaha deyirəm. Söyüşə söyüşdən cavab verməsəydi, verməsəydi. And olsun deyirəm, ondan üzr istəyəcəydim mən. Oğraşdı ondan, sən axsaqqallığını elədin, səndən deyəcəydim üzr istəyirəm. Amma o söyüşə kubunla yox, nə bilir, nəyinlə cavab verdi. Məni söyərdin də heç olmasa. Qənimət bəy niyə söyüdün? Əli, bu Kərimli, Əli Kərimli niyə söyüdün? Sürtük səni kimilərindən, Ata Abdullah evlərdən ölkədə buradan yox, bura qədərdir. Amma Əli Kərimli bir dənədir, qənimət bir dənədir. Nadir Əli Kərimliyə yaltaqlanırsan. Mənim Əli Kərimdən suyum gəlmək, mən çağırırlar vətəndaşlıq verməyə, vətəndaşlıq almıram ki, mənə baskı eləyəcəklər. Vətəndaşlıq alsam, məni burada çox usloviya qoyacaqlar mənə. Mən Almaniyada vətəndaşlığı zorla almıram mən. Mən vətəndaşlıq mənim almış olsaydım, bunlar mənə çox qadağalar qoyacaqdı. Çox qısıtlamalar qoyacaqdı. İndi bunların vətəndaşlığı ilə bir blog ilə statusum var, məhkəmə təsdiq edib. Ona görə İlham Əliyevin də ağlı yoxdur ki, vətəndaşlıqdan çıxarsın bu ölkələrdə. Məcbur edib sırası vətəndaşlığa götürməlidir. Bunun başqa variantı yoxdur. Ondan sonra istədiyi kimi sustura bilərlər bizi. Və əlbəttə mən ölkəni dəyişərəm, mən üçüncü ölkəni seçərəm, mənim elə səlahiyyətlərim var. Sadəcə Seyran. Nə tərib, yəni adamın o deyirlər, o götünün içinə kimi yandırır adam. Nə tərib, qəribə sözlər var, o köhnədən qalma. Adamın bax, nə tərib yandırır, nə tərib yandırır. Zaten heykəli getdi başa idi. Cəhənnəm yandırdı. O öz işidir, əyidir. O gəl üstəlik məni qıcıqlandır. Mənim efrimə qoşul. Birinci qoşulmamalı idi. Deyək ki, qoşuldu. Qoşuldu məni deməli qıcıqlandırmaq üçün. Ata Abdullayev rolunu oynamaq üçün qoşuldu. Və sonra da heç nə olmamış kimi bellədi. Durduğum yerdə. Məni söyərsən gəlib qulağını kəsərəm. O kəsilməli qulağını kəsərəm dedi, nə belə uzada. Dedim, ədi sənin ağzına soxum, gəhəsən kəssəm qulağım. Başladı bu söyüşün söyən kimi. Sırazı. Başladı qənimət bəyəli kərimli arvad uşaq söhbət eləməyə. Söyməyə ağız burun, nə bilmə. Kişi sənə, sənə. Cəmil Həsəninin Cəmil Həsəninin atılan dırnağı olanmazsan. Nəslindən bir dənə Cəmil Həsəni çıxart görüm, Seyran çıxarda bilirsən mi? Nəslindən. Cəmil Həsəni çıxart bir dənə görüm, çıxarda bilirsən. Ay, bəliyət. Dəyərlə mədələrim, dəyərli soydaşlarım. Nəysə, mən çox uzatmaq istəmirəm. Sözün açıq, burada zəng eləyənlər də çox dəsəbləşirlər, insanlar zəng eləyirlər. Bilirəm, çox uzun zəng eləsəm götürəcəksiniz, söyəcəksiniz. Mən də söyüş söymək, söyməyinizi istəmirəm. Zatən özüm üzr istəyirəm ki, sizlərin qarşısında söyüş ifadə elədim. Yəni, dəyərlən vətənlərim, mövqeyimi dəyişmək budur, bax. Mövqey budur, bax, mövqey. Mən mövqeyimi dəyişdim, əvvəl bloger idim, indi prezidentliyə namizədəm. Namizədliyimi irəli sürəcəm, mövqeyimi dəyişdim. Əvvəl çox söyüş söyürdüm, demirəm, tam söyməyəcəyəm. Amma kifayət qədər söyüşdən uzaqıyıq biz. Sabah prezident olanda da birbaşa metodikadan praktikaya keçəcəm. Xalqa xəyanət eləyən azadlıq meydanda soyundurub Rusun qı vəziyyətində qoyacaq. Seyran, sən düşünmürsən Qabil prezident olsa sənin aqibətin nə olacaq? Düşünmürsən onu, fikirləşmədin. Bu xəyanət eləyəndə fikirləşmədin. Sən elə bil, Seyran, bilirsən nə qarədə, səndə kişilik yoxdur. Sən elə bil ki, biz savaşa girmişdik. Savaşa, vətən savaşına. Vətənimiz işğalçılardadır. PKK, ermənilərdədir. Hələ Seyranla dərinə geçsək deyəcəkdim, Seyran, yalan deyənin necə deyim, ağzına ermənilər maroşasını versin. İlham Əliyevin nənəsi adı nədir?
Görün bu da nə deyəcəkdi. Hələ dərinə getmədi. İmki, bildi ki, Qabil tanqı xodlayıb xışlayacaq belə. Bir az mənə imkan vermədi danışmaq Ata Abdullayev kimi. Sonra Ata Örgənə bax Ata Abdullayevlərdən. Bunların qanı, südü haramdır. Gördünüz mü dəyərli əmətələr? Bütün Facebook, bütün siyasət dağılır. Hamı bunu paylaşır, hamı bunu söyüb bugün. Güyə söyüş götürən oğlan deyil. Sadəcə talış olmağına yanıram. Talışlar hər zaman mərd olublar. Nadir hallarda talışın içində şərəfsiz çıxar. Belə. Şamaxıllardır, talışlardır. Şamaxıdan bircə dənə gədə görmüşəm. Biri də çıxdı orbitdən. Bir dənə gədə görmüşük də o da. Məmişov. Uzun sözün qısası dəyərli vətənlər. Dəyərli soydaşlar. Sadəcə bildi ki, xışlaya-xışlaya gedəcəm. Durduğum yerdə heç söyüş işlətsək, mən dedi, sənin qulağı gəlib kəsəcəyəm. Sənə o qədər söyüş götürən oğlan döyüsən sən. Bütün sən sosial şəbəkələrdə hamı səni söymür. Peysər çıxartmı? Hamısı çoxsu da Azərbaycandadır. Get görün kimin qulağını kəsə bilirsən orada. Çoxsu da tanıdığındır. Seyran, bir adama deyirsən, ey xain. Bir adama xain deyirsənsə, ona, mənə namussuz dey, nə bilim, anama söy, arvadıma söy, nə inisən elə, nə cürə söysən də, düzdür, körpə uşaqlara belə söyüşə həssasam, amma mənə xain desən, mən ən ağır söyüş ona hesab edirəm. Ən ağır söyüş xain, vətən xain. Ən ağır söyüş deyil bu nəsildən, ailədən, namusdan, arvaddan, nə, gəlinin, hər şeydən vətən xaini sözü. Ən ağır söyüşdür. Sən vətən xainisən. Vətən xainisən. İndi düşünürlər ki, Elçi bəyin götündən çıxdılar, girdilər Heydərin götünə. Heydərdən İlhama girən girdi, girməyən girmədi. Getdi, Mehribana girən girdi. Əli Kərimdən çıxanlar girdi İlhamın götünə, Mehribanın götünə. Daha götə göt, söhbəti qutardı. O adamın donbaldır, dalını qayıraram ki, köhnə strukturun adamıdır, təzə strukturda gəlib siyasətə qarışsın, burnunu siyasətə soxsun, siyasətin S hərfini ağzına alsın. O adamın dalını dağıdaram. Köhnə strukturu, Əliyevlərin strukturu, Əliyevin götünə girən, Mehribanın götünə girən siyasətdə ola bilməz. Zaten onları öldürmək şansı da yaradacaq Amerika, Avropa. Sual verirəm sənə. Lenin öldürüləndə, öldürüldü Lenin. Leninin öldürənlər Amerikaya bağlı qüvvələr deyildi mi? Amerikaya bağlı qüvvələr Leninin bütün adamlarını, on minlərlə adamını öldürmədi mi? Stalin gəldi, 700 min adam öldürdü müharibədən əlavə, represiyalarda. Stalin öləndə, Stalinin də 27 min Stalinlə bağlı məmurlar öldürülmədi mi? Yəni, Stalini gətirən, öldürən, Lenini gətirən, öldürən hamısı Amerika qlobal güclər deyildi mi? Stalini zəhərləyib necə ölənə kimi həkimini də buraxmadılar yanına. Yəni, bu boyda strukturu, bu boyda bir qütbü məhv eləyən Amerika şərait yaratmayacaq mı? Şərait yaratmayacaq mı? Şərait yaratmayacaq mı? Bu köhnə strukturun adamlarının, diktatorlara boyun əyənlərin hamısının o azadlıq meydanı haradasa sallandırmağının imkanını yaratmayacaq mı? İlhamın yaxasından tutandakı tərtər hadisələrini kim elədi? Dedi qəhrəman zabitləri Putin qırdırdı FSB ilə. Belə deyəcək. Onda da biz gələcək hökumətə, Amerika işini görəcək Avropa. Əlbəttə ki, biz hökumət başında olacaq, bütün xainləri sallandıracaq. Bizim də yaxamızdan kimsə, getdik hökumətdən getdik də, kimsə tutanda deyəcəmişsə nə var? İlham Əliyev xalqın qeyrətli oğullarını qırdı. Mən bütün xalqa şərait yaratdım. Köhnə strukturun adamını Amerika qırdı. Bəs salam. Telefonograma gəldi birbaşa. Köhnə strukturdan, heykələ başlayan, diktatoru tərifləyən bir adam qalmamalıdır. Bir adam qalmamalıdır.
Zaten dünya əhalisinin sayı 3 milyarda düşməməlidir mi? 3 dəfəyə qədər dünya əhalisi azalmamalıdır. Bu müharibələr, bu viruslar nə üçün yayılır? İndi bir düşünün, Putinə bağlı diktaturalar, bu diktaturalara boyun əyən 10 minlərlə hər ölkədə adam, bəzi ölkələrdə 100 minlərlə, balaca ölkələrdə 10 minlərlə adam, öləndə neçə milyonlar eləyəcək? Düşünmüsünüz? Neysə, dəyələm ədələm. Çox dərin söhbət eləyəsəydim, Putin barədə danışasaydım. Sehran bütün danışığımızın bütün hər şeyi pozdu. Daha mən o adamın zəng elədim nə qədər götürmədi. sadəcə olaraq, bu görüm, mən bu səs dağıtdım. Dedim də ki, mənim qulağımı kəsməyə haçan gəlsən, axı sən söyüş söyüksən. Özəl söymüsən ki, gəlib qulağımı kəsərsən. Mən bir ay vaxt verdim. O vaxtı Kəmaləddinin bacısı söz verdi ki, gəlin məni güllələyəcək. Gələsi olma. Mərhəməti oldu. İlham Əliyev qırmızı qoyubdu. İlham Əliyev yox, bilmirəm, deyəsən Kəmaləddindir İlham. O, çünki yəqin buraxmayıb. Yəqin buraxmayıblar ki, gəlib Qabili öldürüb eləyər. Mənə, indi mən nə? Kəmaləddinə ya İlhama Can İlham mı deməliyəm? On dişmişdi. Gəlib öldürəcək. Nəysə. Əqidəsini dəyişən adamdan kişilik gözləməyib. O bugün o heykələ baş əydi, milyonlar onu söydü, tüpürdü. Neyiz? Gözü ilə görən oldu. Gözü ilə görməyinin damğasını, imzasını bugün attı Seyran Rəfiyev. İlham Əliyev də xalqın qabağında Mehriban Əliyevaya gül verən Putini başını çevirib gül vermək istəyir. Başınız Putin. Putini cırmaqlayıb Putinin qucaqlayıb Putin özünə tərəf çəkib zorla öpür Mehriban Putin. Ayıf deyil mə? Avrını səyəmiz yoxdur mə? Bu nə idarəçilikdir? Bu boyda trilyonları veribsən ki, arvadını da öp, belə arvadın belə hoppansın Putinin üstünə. Oya, mən İlham, bir videoya diqqət edib ki, İlham Əliyev salam verir belə Putinə. Elə bildim İlham Əliyev Putinlə bara vardı. Nə tər dizini qatlayıb salam verdi. Ümumiyyətcə, onu niyə bax buradan yuxarı göstərdilər? Çünki əyilib salam verəsiydi Putinə. Dizini əyəciydi. Yenə qıraqdan çəkilsəydi tam ekran, yenə hamı maskaraya qoyacaqdı İlham Əliyevi. Lağ eləyəcəkdi. Ona görə İlham Əliyev deyib buradan belə şeyliyində dizlərini əyibdi. Elə bildim Putin boydadır. Yox, birinci elə bildim Putin pilləkəndədir, bu aşağıdadır. Dedim, ay, nətər ola bilər Putin? Putin maşından necə düşdək əslində İlham Əliyev pilləkəndə ola bilər. Amma İlham Əliyev niyə Putin boydadır? Gəl göstərim də sizə. Bəbə, bir dən bunu göstərim. Çox vaxtınızı almayacaqam zaten. Vaxtınızı almayacaqam, deyələm. Nə mətənəm. Bugün də etmədiyim proqramların hamısını sabaha saxlayıram, sabah verəcəyim. Üstəlik sabah dəhşətli xəbərlərim də olacaq. Dəyərli dostlar, bu görüm bu tapa bilirəm mi bir dəqiqəsi? Tapacam indi, darıxmayın. Darıxmayın dostlar. Hansı kanallar paylaşmışdı bunu Putin'in? Elə özüm də paylaşmışdım, elə özümdən götürəcəyim. Bir də səbirli olun, bu dəqiqə göstərəcəm sizə. Deməli, dəyərlən vətənlərim, baxaq görək Putin'in salamlaşmağına baxaq, salamlaşmağına. İlham Əliyevdən, gəlin baxaq, Putin'in yandaşına baxın, gülü vermək istəyir, ha? Gülü vermək istəyir. Mehriban Əliyev zorla təcavüz edir Putin'ə, baxın. İlham Əliyev deyilə bil Putin boydadır, gəlin bir yerdə baxaq. Bak, gülü sonra verdi, bak. Dəyərləmə, o gülü alıb vermək istəyirdi Putin. Mehriban çəkdi, öpdü, baxın. Dəyərləmə, təzdənən deyirəm, baxın. Birinci burada göstərim, sonra orada, bak. Baba, gəldi Putin. Salamlaşdı, İlham nə balacalaşdı, bu, İlham Putin boyda oldu. Bak, gülü vermək istəyir, bak, gülü gördü, çəkdi, öpdü. Bak, baxın, bura, diqqətlə baxın.
Baba görürsüz, indi Putinə baxın, öpüşdü. İndi Putin o tərəfə baxıb gülü vermək istəyir. Amma Mehriban çəkdi. Baba çəkdi, öpdü. Baxın, dəyərləmə. Bunu yavaş epizoda qoyarsınız babana. Dəyərləmə tanım. Bunu yavaş epizoda qoyarsınız, yavaş. Bunu yavaşca göstərəcəm sabah, izahlı şəkildə. Baba. Gəldi. İlhamla öpüşdü. Bax, Putin dala gülə baxır, gülə baxır. Bax. Ha, gördünüz, məcburi çəkdi. O tərəfə baxıb gülü, acca belə baxıb görürsünüz, gülü götürmək istəyir ki, gülü verə, salam verə, indi öpüşmə hər nəcə sonra ola. Amma Mehriban Əliyeva çəkir öpür. Gördünüz mü? Kuranza dedi tanıma, protokolda yazılır, belə düşəcək, belə öpüşəcək, burada qarşılaşacaq, bu saatda burada, o dəqiqədə burada, hamısı protokolda yazılır. Orada yazılır, Putin gül, İlhamla görüşü öpüşəcək, Mehribana gül verib, əl verəcək. Amma Mehriban protokol tanımıram mən. Seks sərhəd tanımır. Sevgi sərhəd tanımır. Bax belə. Buna bax. Dəyərləmədən burada durub baba nə tər deyəsən, hə burada. Budur baxın, göbək, möbək, hər şey açıq. nə oldu? Görək. Baba, bu nətər burada hər yerdə kalus tutulur. Bax, hər yerdə kalus tutulur da Putin, hər yerdə. Ancaq şey, oturanda kalus tutuksuzdur. Bu nə ad verək buna? Bu nə bir abacalıqdır? Hı? Seyran da deyir mən kişiyə. Seyran da deyir mən kişiyə. Bax, dələmət hələ. Bu nə bir abacalıqdır? Baxın, neçə düyməsi açıqdı, baxın Putinin. Görün, neçə düyməsi açıqdı Putinin, baxın. Görün, Putinin neçə düyməsi açıqdı. Bu nə deməkdir? Sərbəstən də. Mən öz evimdə kimi istəyirəm, sərbəstəm. Azərbaycan mənimdir. Buna bax, buna. Oturur budur, bax, oturur. Budur, bax, yaxası açıq. Mehriban da oturub orada, arada, iki kişinin arada. Aa, Mehriban, nənəsən, bir gün sabah nəticən olacaq, nənəşqi olasan, hələ bilmirsən, iki kişinin arasına girən ilənmiş çıxıb. Deyəcək ki, İlham Əliyev kişidir ki, bağışla sən. Aa, Mehriban, düz deyirsən. Birinci dəfə gözüm özümü səhv çıxartdım, bildim. İlham kişidir ki, deyəcəksən, əlbəttə. Sən o sözü çox deyibsən. Bax. Baxın, baba, bundan sonra nə olur? Bundan sonra qırğın başlayır, qırğın. Nəyin qırğını? Sən məndən icazəsiz sülh platformasından Zəngəzuru niyə çıxartmısan? Nəysə, çox. Əzəm, əsəbləşdim, biraz tez bitirəmək. Seyran büyün efrimizi başqa məcraya çəkdi. Amma nə qədər olmasa bilin ki, xal cəhəsi, Əli Kərimli, Qənimət bəy, bizlər görün necə ağır şərtlər altından mübarizə aparırıq. Bir tərəfdə Əli Kərimli deyir, bir tərəfdə tangı sürürlər üstümüzə, tangı. Bir tərəfdə deyirlər, tangını əxlamağına razı olursan, yoxsa bu paçka dollarları götürməyə razı olursan. İndi görürsünüz mü dəyərli həmvətənlər? Hələ bu üzü sulu getdi. Hələ Seyran yaxşıdır. Nə gücü var Seyranın? Bir andın sədr mavini idi. Seyran kim idi ki? Siz götürün ki, Əli Kərimlinin mavini Razin Urlayevlər, qüdrətlər gedəndə nələr olubdur? Nələr olubdur? Necə xəyanət? Seyran, götümü yüyənmirsən sənə? Cırıq! Dişini düzəltdirəmirdin, protezləri çıxardın, mənə göstərmişsin. İndi İlham Mehriban başını düzəldər. Mehriban başını düzəldər. Sürtük. Yaramaz. Alçaq. İndən sonra kayf eləyərsən. Ölkə səni kimi göt verənlərin yeridir ölkə. Səni kimi peysərlərin yeridir ölkə. Səni kimi petxuların yeridir ölkə. Sən Fransada niyə qalmışdın dünyanın o başında? Səni kimi sürtüklər. İndi yəqin bir neçələ də danışdırarlar, eləyərlər. Səni kimi sürtüklər
ölkədə at oynadır, villalarda yaşayır. Gündə bir Bakirə qızla yatır, şeyi də durmasa eləcə yalıyır. Sən nə gəzirdin Fransada? Ata Abdullayev yoxdur, onun yerini doldurmaq lazım idi ya yox? Ha, lazım idi ya yox? Burada bir şey göstərim sizə. Bir video paylaşdım, xahiş edirəm o videonu trend eləyin, çox xahişim. Bütün videolardan razıyam, nələr edirsiniz. Görürsünüz də necə ağır şərtlər altında mübarizə aparırıq. Ona görə heç olmasa vicdanı, bir balaca zərrə qədər vicdanı, insafı, qüruru, mənliyi olan adam bacardığı qədər, bacardığı formada, bacardığı qədər, hətta zərbə yeməmək şərtindən, zərbə altına düşməmək şərtindən bacardığı qədər dəstək versin, kömək eləsin. Xalq cəbhəsinə, bizlərə kömək əlini əsirgəməsin, köməyini uzatsın, əlini daşın altına qoysun. Bax, Seyran, Seyran, ay Seyran, sənə geyindirim qalasan heyran. Seyran, ay Seyran, ay sənə deyirəm, ey sənə, sənə deyirəm, görsən mənə ana bacı söhbət eləmirəm, bəyək mənə kilədən çıxartdın, sən ana bacı söhbət elədin, oğraş, peysər. Seyran, ay, ay sənə geyindirim qalasan heyran. Seyran, sənin mehriban bacına geyindirim, qalasan heyran. Bax ki nə, qabil budur, budur qabil. Baxın, bir saat neçə dəqiqədir, daha doğrusu 2 saatdır. Video paylaşmışam, 2 saat tamam deyil bəlkə də. Video paylaşmışam. Ala bax, Seyran, mən qabiləm, türk oğluyam. 10 dəqiqəlik videonu. Hamı bilir ki, mən TikTok kanalımda, baxın, bir dənə əxlaqsız cümlə, bir dənə cümlə demədən, bax, bu qədər videolar paylaşıram, bax, bu qədər, bir dənə orada pis söz tapa bilməzsiniz. 10 dəqiqəlik videonu TikTokda, 10 dəqiqəlik videonu TikTokda heç bir oğlanın videosu, 10 dəqiqəlik TikTok videosu, ha? Ala bax, 91.900, bax, 91.900 ola bilməzdi, ola bilməzdi. Seyran, hələ videonun üstə çox yazı, poz yazanda TikTok çox paylaşmır. Bax, Seyran, baba, 91.900, 90, Putinə təcavüz, 91.900, bax, Seyran, xalq bilir ki, Qabil haqq yolundadır. Xalq bilir ki, Əli Kərimli, Qənimət Zahid haqq yolundadır. Sən ona pozisiyaya səsi çıxarsan da, o səs həqiqətdə, görürsün, mən şək eləmə, həqiqə ola da bilər. Şəxsən, mən İlhamın yerində olsam, 13-cü, 15-ci o illərdə deyərdim ki, məktub atardım, səs də olardım. Nə nümayəndəmi də göndərərdim. Hansı bir variantdan imkanım varsa Putinə deyərdim ki, bu nə sağlıksan burada? Bir tərəfdən Avropa, Amerika hər yer payını alır, siz qarışır. Bir tərəfdən də xalqı zülm edir. Bunun yerinə məni qur, bunun yerinə imkan yarat, şərait yarat, mən gəlim. Hamını razı salacam üstəlik. Haram yeməyəcək, məmurlar yeməyəcək, xalqa xidmət edəcək. Məmurların haram yediyi İlham Əliyevin ailəsinin, mehribanın ailəsinin ətrafının ofşor zonalara daşıdığı milyardlar, trilyonlar xalqa verilsə, xalq bəy kimi yaşayar. Putinin o pulu çatmış da olsa, Amerikanın, nə biləm, Erdoğanın pulu çatmış da olsa. Təcə Kəmaləddin Heydərovun 50 milyarddan çox pulu var. Mehriban Əliyevanın təcə 250 milyarddan çox pulu var. Yalan deyilir, hər əsinin kisəsi ayrı-ayrı. İlhamın ayrı pulu var. Azərbaycanın 3-4 trilyon dollar arası, 3-4 trilyon dollar arası sərvətlərindən pul gəlibdir. Gedin, 18 reis soflardan, soflar kəndindən, Qurbağa dağından 18 reis vertolyot qızıl daşıyıbdır. Hamısı antik əşya olubdur, antik əşya. Koroğlunun dəllərindən qalma qızıl. Hamı bilir, 18 reis. 56 ton dəyələn vətənlərin.
Hər bir qab, balaca bax belə qızıl əşya milyonlarla ölçülürdü hər bir əşyanın qiyməti. İlham Əliyev nəyini bolar? Onun qiyməti indinin pulundan 50 milyarddan çox idi. 50 milyarddan çox idi bax onun qiyməti. Ümumiyyətcə qiymətsiz idi elə şeylər. Hanı olar? 50 milyarddan çox idi. O mənim bölgəmdən çıxıb o qızıllar. Mən onun hesabını soracağam. Ta Ramiz Mehdi Ulu körpünün başından çıxan 36 kiloqram qızıldan bütün o yer altından da çıxartdığınız qızıllar var. Tək qara qızıl yox. Digər istəyir o xəzinələr, istəyir də o Kəlbəcərin qızılı, Gədəbəyin qızılı, Daşkəsənin qızılı. Hamısını sizə kusturacağım. Marqanız verib kusturacağım siz. Nə də götü poğlu çıxan İlhamın yanına çətirin altına girən Qabilin qulağını kəsir, Qabilindən başını kəsir, Qabilin orasını kəsir, burasını kəsir. Nə də sürtük yığını sürtük. Fikir ver, danışırıq. Bu danışır, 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 danışır. Mənim sözümü kəsmə, danışır, danışır. Mən danışanda bu mənim sözümü kəsir. İmkan vermir. Toşna Ata Abdullayev kimi. Bığına bax, saqqanla. Şey, mamış yalayanların bığına oxşuyur bığı. Şey, bığları da şey tükün oxşuyur. Nəysə. Mən gədədən danışıb səviyyəmizi gədə səviyyəsinə salmayaq. Bunlardan danışana kimi adam qanacağını itirir. Ay kişi. Ay, mən sizə demişəm, ay Azərbaycan xalqı, qanan qanmaza borcludur. O ətrafınızdakı qanmazlar var, ha, o qul səviyyəsində, o qullar var, qullar, o ağası üçün səcdə gedənlər, ağası üçün başını kötüyə qoyanlar, ağasının üstünə toz qondurmayanlar, ağası arvadını, qızını qayırsa da, hər cürə zülüm versə də, yenə ağasına tabi olan qullar var, ha. Azərbaycan yarıdan çoxu belə əkilaflardır. Hansı ki, məni kimi oğlan... Ağasını devirmək istəyir. Özü bir yaxşı şərait yaratmaq istəyir. Heç təmənnasız belə ağası üçün canını bizə sipər eləyənlər var. Burada trolluq eləyənlər. Pullu oğlan burada gəlib Qabili söymür. Pullu oğlan burada Qabili söymür. Ya 10-15 manada trolluq eləyənlər Qabili söyür. Ya cırıq qanda ondan əmələ gələn, mədəsinin iyisi ağzından bəri gələn o Gədələr var, onlar burada qabilsələr, pullu oğlanlar kayf edirlər, barda, diskotekada, qıcağında o malaletkalar. Pullu olan oğlan kef edir. Burada olanlar hamısı biz bizə dərtləşirik. Ya vəzifə məmurdur, içi qan ağlayır, ya məmur deyir, gələcəyə qabilə ümid verir. O da gecə saat neçədə danışırıq, format da pozuldu, Azərbaycanda o saat 3-ə işləyib, 6-7 dəqiqə. 2500 bizi insan izləyir. Yormayım sizi. Büyük platformam dağıldı. Allah seyrana lənət eləsin. Seyid adamam. O salamat olmayacaq. O haradasa özü ailəsi bir bəla tapacaq. Çünki həqiqətən mən içərdən nifrət elədim ona. Mən hər adama içərdən nifrət eləm. O seyran çox pis günlər gözləyir onu. Çox pis günlər gözləyir. İnşallah. İnşallah Allah qismət eləyər seyran. Seyranın üzbəüz danışarıq. Görək onda Seyran biz hökumətə gələndə bizə necə patxod eləyəcək. Sağ olun, salamat qalın. Var olun. Qabildən düzünə yazın bir sayımızı bilək. Qabildən düzünə yazın bir sayımızı bilək. Dəlim və dəlim. İştahını saxladım sabaha. Sabah izləyin. Bir də hamınız hücum eləyin ilə Telegram kanalına gözəl yazın, yazılar, gözəl layıqlar, gözəl yorumlar. Gözəl ürəklərdən basın, Qabili sevəni Allah sevsin. Qabili sevməyəni Allah sevməsin. Qabili sevəni Allah sevsin. Qabili takib eləyəni, bəyənəni Allah takib eləsin, Allah bəyənsin. Mənə qaradaş seyidlər deyərlər. Qaradaş seyidlər. Bizim nəslimiz, köçümüz qaradaş seyidləridir. Qaradaş ən güclü daşdır. Cəddimiz daşı parçalayır. Cəddimiz daşı parçalayır. İlham Əliyevin generallar getmişdi araşdırır. Bu kətdə hamı Qabil kimi qabağı görür. İnan Allaha deyirəm. Çox gözəl günlər bizi gözləyir.
Allahdan arzum odur ki, bəyənən əllər var olsun. Qabili sevənləri, qabili takib eləyənləri Allah sevsin, takib eləsin. Allah pənahında saxlasın. Hədəfinə çatdırsın, yoluna nurlu işıq saçsın. Qabili sevməyəni də, qabilə qarşı bu haqq yolunda çıxana da Allahdan arzuluyram. Allahdan arzuluyram. Hər gün ölmək üçün dua eləsin. Yataqda qıvrıla-qıvrıla qalsın. Allah balası baboşdan səviyyəli olmasın, qızı Pərvindən, Ləmandan səviyyəli olmasın, üzü qara gəlsin, yanında otsun, yoburlar gəlib gözü baxa-baxa qızınla əlləşsin. Vəssalam, oğlunla əlləşsin. Qabildən düzünə yazan əllər var olsun. Yazmayanlara Allah-u Teala gənim olsun. Sağ olun.